sabahın daimi ve değerli izleyicileri sabahınız xeyir olsun. Bəli, bugün de sizin karşınızdayıq. Maraqlı mövzuların müzakirəsiyle elbette ki, mən Çiçek Əsgərli ve həmkarım Mehribanla birlikte bugün sizin gününüzün xoş geçməsi için elimizden gələni edəcəyik. Və bizə elə gəlir ki, bu yağışlı, soyuq havada bizi izləyənlər verilişimizdən zövq alacaqlar. Havanın dəyişkənliyi əhval-ruhiyyəmizə təsir etməsin, əhval-ruhiyyəmiz sabit və pozitiv qalsın. Odur ki, keçin ekran qarşısına gününü bizimlə açan bütün izləyicilərimiz verilişin gedişatında həm maraqlı xəbərlərin, məlumatların, həm də söhbətlərin şahidi olacaqlar. Və bizi izləyən izləyicilərimizin mesajlarını da gözləyirik bugün. Təbii ki, bunun üçün nə etmək lazımdır? Bizi izləyərkən telefonu əlinizə alıb 050-243-96-36 nömrəsinə sadəcə mesaj yazmağınız kifayətdir ki, sizi maraqlandıran bütün sualları və yaxud da fikriniz varsa fikrinizi səsləndirə bilərsiniz. Biz də çalışacağıq ki, sizin mesajlarınıza aydınlıq gətirək və efir vasitəsilə səsləndirək. Az öncə Mehriban da vurguladı, hava yağışlıdır. İnanmıram ki, Mehriban, yağış bir çox insanın əhvalını pozsun. Çünki yağışı sevənlər var, mənim kimi və bu cür... Sən sevmirsən. Mən özümdən nümunə gətirdim. Bəli, mən sevmirəm və mənim kimi sevməyən bir çox insan var. Mənə gəlir ki, hava nə qədər günlü olsa bir o qədər yaxşı olar. Amma indi yağışı sevənlər də deyəcək ki, axı, yağışlı hava daha gözəldir. Bəli, bizim məhz elə hava seçimimizdə də, fəsil seçimimizdə də zövqlərimiz dəyişir, sabit qalmır. Amma yenə də arzuluyuruq ki, bizi izləyən izləyicilərimiz həmişə sabit, amma pasiv əhval-ruhiyyədə qalsınlar. Elə bu ənənəyə sadiq qalaraq da günün başlanğıcında maraqlıdır rubrikamızla biraz gününüzə rəng qatmaq istəyirik. Daha sonra isə bizim də xəbərlərimiz olacaq, rəngarənglik davam edəcək. Odur ki, sizə xoş izləmələr. Bugün nə kimi maraqlı məlumatlar verəcəyimi bilmək üçün fikriniz məndə olsun. Başlayıq elə 100 illik motosikletdən. Bu motosikletin özəlliyi isə divarın içində gizlədilməsidir. Bəli, divarın içərisindən tamamilə bütöv 100 illik travbadlı motosiklet tapılıb. Maraqlısı isə bu motosikletin hələ də işlək vəziyyətdə olmasıdır və unikal modeldir. Mütəxəssislər deyirlər ki, başqa bir trav motosikleti mövcud deyil və bir çox kolleksiyaçını onun 40 il divarın içərisində gizlədilməz səbəb maraqlandırır. Trav 1967-ci ildə Chicago'dan kənarda yaşayış binasını təmir edən bir santexnik tərəfindən tapılıb. O kərpiz divarı uçurub və motosiklet kolleksiyaçıları üçün heyrətamiz bir sir kimi görünəcək şey tapıb. Binanın yaşlı sahibi oğlunun 1. Dünya müharibəsinə getməzdən əvvəl motosikleti oğurladığını və bir daha geri qaytarmadığını etiraf edib. Motosikletin içərisində hər şey sadəcə möhtəşəmdir. Məncə bu motosiklet dəyər biçilməyəcək qədər qiymətlidir. Qiymətdən söz düşmüşkən, hər şeyin dəyərinin qalxdığı bu günlərdə Kentucky-də olan ət yağışı haqqında da danışmasam olmazdı. 1876-cı ildə Kentucky-də Kentucky ət yağışı kimi tanınan inanılmaz bir hadisə baş verib. Crouch adlı xanım eyvanında sabun hazırlayarkən göydən qəribə bir yağış yağdığını görüb. Yaxınlaşanda isə şoka düşüb. Bu ət yağışı idi. Çoxlarının tanrının bir işarəsi olduğuna inandığı bu hadisə tez bir zamanda elm adamlarının diqqətini çəkir. Ətin dadına baxmağa cəsarət edənlər onun quzu və ya maral olduğunu iddia etdilər. Bəzi araşdırmalardan sonra ətin şahillərin qustuğu yemək olduğu ehtimal edildi. Bu nəzəriyyə bu qəribə hadisənin ən ağlabatan izahı hesab olunur. Bu hadisə davam etsəydi, hər yerdə ət satışları qadağan edilərdi. Əti deyə bilmərəm, amma bəzi ölkələrdə maraqlı qadağaların olduğunu bilirəm. Bu ölkələrdən biri də Almaniyadır. Almaniyada qış vaxtında buzda konki sürmə meydançaları şəhərin hər yerində var. Əvvəllər heç vaxt konki sürməyən insanlar belə buzda konki sürməyi öyrənməyə çalışırlar. Əgər siz Frankfurtda konki sürməyə gedirsinizsə, onda bu qanunu pozmamaq üçün diqqətli olun. Belə ki, saatda 50 km sürət həddini aşmaq qadağandır. Səbəbi isə bir çox insanın yaralanma ehtimalının yüksək olmağını düşünmələridir. Bununla belə, bu sürətə çatma ehtimalı olduqca azdır. Ona görə də çox da narahat olmaq lazım deyil. Maraqlı qadağalardan biri də Romadadır. Əgər siz Romaya gedirsinizsə və ayaqlarınız yoruldusa, oturmaq üçün yer seçəndə diqqətli olun. Bunun səbəbi şəhərin məşhur İspan pilləkənlərində oturmağın qanunsuz olmasıdır. Yerli hakimiyyət orqanları həddən artıq çox insanın uzun müddət burada oturduğunu, başqalarının gəzməyinə maniyyə törətdiklərini və ya yaxınlıqdakı fast food dükanlarından nahar yeməyini dayandırdığını bildirərək qadağa qoyub. Bu pilləkənlərdə oturanlar 160-400 evro aralığında cərimələnə bilər. Hər şeydən az-az məlumat verib, bu günlük də burada işimi bitirirəm. Yeni məlumatlarla növbəti gündə görüşmək ümidi ilə. Hələlik.
Bəli, qaldığımız yerdən davam edirik. Maraqlı məlumatlarla bugün yenə Lalə xanım bizimlə öz fikirlərini, informasiyalarını bölüşür. Nəinki bizimlə, həm də bizim izləyicilərimizlə. Yenə də həm maraqlıydı, həm təəccüblüydü, həm də ki, rəngarəng idi. Çünki daimi olaraq eyni məlumatları səsləndirəndə biraz izləyicini də yormuş oluruq. Amma Lalə xanım bugün fərqli istiqamətlərdə, fərqli xəbərlərlə bizim görüşümüzə gəldi. Və bir çox xəbərlər var idi təbii ki. Burada Kolizeydən də söhbət düşdü. Və maraqlı ufaqları nəzərimizə çatdırmış oldu. Təşəkkürümüzü bildiriyorum. Təbii ki, gününüz maraqlı keçsin deyə günə maraqlı başlamaq üçün çalışın. Siz də özünüz üçün bax belə maraqlı məlumatlar araşdırın, tapın. Çünki nə qədər çox öyrənsək, bir o qədər də çox bilmiş olarıq. Mən elə istəyirəm ki, bu maraqlı xəbərlərlə yenə də davam edək. Mirvan, sənin nə xəbərin var? Mənim əslində xəbərim bu dəfə tamam fərqli bir aspektdən yanaşacağım günə. Çünki səhər-səhər dedim, hansı xəbərlə gəlsin görürsən izləyicilərimi biraz maraqlandıra bilərəm, onlar üçün təəccüblü ola bilər. Uşaq Avroviziya 2024-cü ilin yarışmasına danışacağım və bu müsabiqənin keçirilməsi ilə bağlı son qərar verilib. Ötən il qalib gələn İspaniyada keçiriləcək. Qeyd eləyək ki, ötən il məhz İspaniyanın uğurlu çıxışı, nəinki belə deyim də, İspan xalqını, hətta bir çox dünya ölkələrini belə təəccübləndirmişdir ki, balaca bir qız, yəni səhnəni demək olar ki, altı üstünə çevirmişdir və hətta bununla bağlı, yəni uşaqların Avroviziyada 2024-cü ildə iştirak etməsi ilə bağlı maraqlı bir çarxı da hal-hazırda izləyirsiniz və biz təbii ki, hər bir ölkənin uşaqlarına, burada Avroviziyada iştirak edəcək uşaqlara uğurlar arzuluyuruq və aydın məsələdir ki, Avroviziyada iştirak etmək o qədər də asan deyil və hal-hazırda ötən ilin qalibini də görürsünüz. Uğurlar görək, bu il hansı ölkə qalib gələcək? Təbii ki, biz də yarışmaya qatılan hər bir ölkəyə, hər bir uşağa, gəncə uğurlar arzu edirik. Mənim xəbərim isə biraz tarixi xəbərlə əlaqəlidir, tarixi məlumatlarla daha doğrusu əlaqəlidir. Əsrlərlə müəmmalı şəkildə xarab olmayan yumurta alimləri heyrətə gətirdi. Yumurta harda tapılıb, onu mən sizə deyəcəm. Britaniyanın Aylesbury şəhərində qazıntılar zamanı tədqiqatçılar yaşı 1700 olan toyuq yumurtası aşkar ediblər. Üç ölçülü təsvirlər yaratmağa imkan verən həmin o alətlərlə ki, müəyyən edirlər bu yumurtanın tarixini. Həqiqətən bu tarixçiləri dəhşətə salıbdır. Təsəvvürə gətir ki, Mervan, yumurtanın tərkibi dəyişməyibdir. Yumurtanın sarısı ağı olduğu kimi qalıbdır. Təsəvvürə gətir, 1700 il əvvəl həmin yumurta torpağın altında necə qoyulubdursa, o cürdə qalıb. Ancaq tarixçilər deyirlər ki, yumurtanı Romalılar dəfn mərasimində ayin kimi istifadə edirmişlər. Suyla dolu bir quyunun içinə atırmışlar. Həmin o ayindən qalan yumurta olduğu hesab edilir. Təbii ki, artıq hansı məqsədlərlə istifadə olunub yumurta, bunu deyə bilməyəcəyik. 1700 il əvvəldən söhbət gedir. Yenə də maraqlıdır. İndiyənə qədər tərkibini dəyişmədən yumurtanın torpağın altında qalması, buna səbəb nə olub, hansı şəraitdə qalıbdır ki, yumurta orada öz tərkibini dəyişməyib. Əslində, yumurtanın belə adi vaxtlarda gündəlik ev şəraitində saxlanılması ən azından 3 gündən sonra artıq onun xarab olması ilə nəticələnir. Amma belə bir şəraitdə, yəni onun torpağın altında qalması və alimlərin tədqiqatları nəticəsində arxeoloqların apardığı araşdırmadan sonra tapılması və heç bir zədə almaması, tərkibinin dəyişməməsi bizi də çox təəccübləndirdi. Yəni, qeyd edeyim ki, çox belə insan bəlkə də inanmaqda çətinlik çəkir, amma fərqli bir məqamdır. Yəni, təəccüb doğurmaqla bərabər həm də möcüzəvi bir andır. Doğrudan da bugün mağazadan yumurta alırıq, evə gətirdiyimiz zaman artıq 1-2 gündən sonra xarab olur yumurta. Əsrlər də o yumurtanın torpağın altında hansı şəraitdə qalması təəccüb doğurur insanda. Bəli, və bu yumurtanın mənə elə gəlir ki, kimsə indi əlaqələndirəcək ki, o dövrlərdə bütün ərzaqlar, bütün qidalar daha keyfiyyətli idi, amma bunun bəlkə də qorumaq üçün müəyyən qədər müəyyən maddələrdən istifadə ediblər və torpağın altında olan o temperatur dəyişməzliyindən də bu irəli gələ bilər ki, sabit bir temperaturda olduğu üçün mənə elə gəlir bu səbəb də onun bu qədər illər və əsrlə bərabər yaşının olması ilə nəticələnib. Təbii ki, bizim fasiləmiz var, keçid alaq fasiliyə, fasilədən sonra isə mövzumuzu və qonaqlarımızı sizə təqdim edəcək, odur ki, kanalı dəyişməyin.
Bəli, fasiləmiz bitdi. Təbii ki, artıq söz verdiyimiz kimi qonaqlarımızı da, mövzumuzu da sizə təqdim etməliyik. Əslində, bugünkü mövzumuz bir çox çalışan insanların kollektivdə qarşılaşdığı problemlərdən biridir. Aydın məsələdir ki, kollektivdə yaranan o münaqişələr və tənzimlənə bilməyən münasibətlərdən danışacaq. Həmçinin kollektiv mühitində səmimi münasibəti necə qurmalıyıq? Hansı belə deyək, o sərhədləri qoruyaraq bunu tənzimləsək, daha uğurlu bir iş kollektivimiz olar və bunun işimizə təsirləri nələrdir? Təbii ki, xarakterdən danışırıq. İnsan xarakteri dəyişkəndirmi, dəyişə bilərmi insan xarakterini, yoxsa xarakter insana xas olan və dəyişməyən bir amildir, xüsusiyyətdir. Bunu müzakirə edəcəyik. Çünki bəzən biz düşünürük ki, bir insan əgər aqressivdirsə və yaxud da biraz xoşa gəlməz xarakterə sahibdirsə, illər keçdikcə bu öz alışqanlıqlarını dəyişə bilər. Əslində, bu mümkündürmü? Bax, bunu müzakirə edəcəyik. Bəli, elə istəyərdik ki, qonaqlarımızı da təqdim edə çox gözlətmədən. Bugün ilk qonağımız Azərbaycan Dövlət Aqrar Universitetinin İctimai Fənlər Kafedrasının müəllimi Turanə Əsədovadır. Xoş gəlmişsiniz, Turanə xanım. Xoş gördük. Buyurun, əyləşin. Növbəti qonağımız psixoloq Azər Qurbanov. Hoş gəlmişsiniz, Azər bəy, buyurun, əyləşin. Və növbəti qonağımız da Gəncə şəhər 2 nömrəli Körpələr evi uşaq bağçasının musiqi rəhbəri Əfsanə Atayevadır. Hoş gəlmişsiniz, Əfsanə xanım, buyurun, əyləşin. Bəli, elə istəyirik ki, verilişimizin bu anında ənənəvi olaraq arayış sujetini izləyək, daha sonra isə müzakirəmizi qaldığımız yerdən davam edək. Təşkilatda konflikt dedikdə personal arasında və ya personalın idarə etmə vəziyyətinə, münasibətinə görə ciddi, dərin və köklü fikir ayrılığına düşməsi başa düşülməlidir. Bəs yaranan münaqişələr necə aradan qaldırılmalıdır? Belə deyək, Sovet dövründən qalan bizim müəllimələrimiz var, əksəriyyəti bizdə kollektiv qadınlardır. Belə deyək, indi kişi-qadın münasibəti bunların arasına indi girmək olur, amma qadın və qadın arasına arasında olan konflikt olanda, yəni onu biz çalışırıq. Yəni mən də gedirəm o konfliktin üstünə, yəni ki yaşlı nəsillə cavan nəsillə arasında anlaşmazlıq olur. Həm də ki, mən həmişə iclaslarda vurğuluyuram ki, bizim gənc nəsil o yaşlı nəsildən öyrənməlidir. Çünki onların deməli, praktikası, təcrübəsi çoxdur. Həm də ki, onlar sovet məktəbi görüblər. Amma indiki gənc nəsil biraz nəsə əldə eləyən kimi deyir, mən, məsəl üçün, mən yaxşıyam, mən dahiyam, mən hamdan yaxşıyam, amma elə deyil. Yəni ki, mən həm onlarla da söhbət edirəm, həm yaşlı nəsillə də söhbət edirəm. Yəni ki, çalışıram ki, aralarında heç bir anlaşmazlıq olmasın. Münaqişə yüksək səviyyədə olarsa təhlükəlidir. Lakin bu, onun tamamilə neqativ bir hal olduğu mənasına gəlmir. Düzgün idarə olunduğu təqdirdə, konflikt önəmli və məhsuldar nəticələri olan bir prosesə çevrilə bilir. Əsas konflikt yox, onun ortaya çıxartdığı nəticələrdir. Münaqişələr qaçılmazdır. Çünki tərəflər fərqli mühitdən, mədəniyyətdən gələn, fərqli şəxsiyyət və xarakter xüsusiyyətlərinə sahib, fərqli məqsəd, maraq və mənafeyləri olan insanlardır. Eyni zamanda qavrayışın fərqli olması, ünsiyyət tərsində qaynaqlanan yanlışlar, stres halı və xüsusilə köhnədən qalma, həll olunmamış konfliktlər münaqişənin ortaya çıxmasını gözlənilənidir. Sağlam səviyyədə olmayan münaqişə ciddi mənada əhvala, motivasiyaya təsir edir. İnsanlar və ya qrupları qütbələşdirir, fərqlilikləri daha da dərinləşdirir, iş birliyini mümkünsüz edir və güvənsizlik bu havası yaradır. Kollektivdə öz yerini müəyyən etmək, yəni hər fərddən özündən asılıdır, xasiyyətindən asılıdır. Bir də ki, kollektiv olaraq deyək ki, biz həyatımızın deməli 80%-ni biz məsəl üçün işdə keçiririk. Yəni bu iş də bizim bir ailəmizdir. Yəni bu ailədə biz nə tərisə də işdə də elə olmalıyıq. Amma bizdə yaradıcı kollektiv deyən emosional insanlar çoxdur bizdə. Məsəl üçün rəssamlardır, yaradıcı insanlardılar bunlar. Mən də çalışıram ki, bunlara bizim kollektivdə belə bir yəni konsepsiya ilə yanaşım, belə bir siyasətlə yanaşım ki, yəni biz ailəyik, yəni bir yerdə yumruğu bir yerə vurmalıyıq. Bir də ki, belə deyim də, hər kollektivin, hər məktəbin
iç söhbətlər olur, iç konfliktlər olur. Biz çalışırıq ki, o konfliktləri, o söhbətləri qırağa çıxartmayaq. Bəli, sujetimizi izlədik. Təbii ki, arayış sujetində də araşdırmalar apardı. Müxbirimiz təbii ki, bunun sonunda da nəticələri biz studiyamızda müzakirə edəcəyik. Və bizi izləyən izləyicilərimizin də 052-243-9636 nömrəsinə ünvanlamaq istədikləri sualları, fikirləri varsa, yazsınlar, ünvanlasınlar, biz də onların hər birini müzakirə edək. Aydın məsələdir, iş kollektivində münasibətlər necə tənzimlənməlidir? İlk işə qəbul olan bütün şəxslərdə, gənclərdə hətta bu ən çox sual doğuran bir məqamdır. Necə ilk işə başlayan insan çalışmaq istədiyi kollektivdə münasibətləri tənzimləməlidir? Buyurun, Turan xanım. Təşəkkür edirəm, sabahınız xeyirli olsun. İlk növbədə bayaq gedən sujetdən də məlum olduğu kimi qeyd etdi ki, müəllim, insanın iş həyatının demək olar ki, 80% ancaq həyatında ailədən çox məhz onun sosial münasibətlərdə, qrup halında və kollektiv halında iştirakından asılıdır. Təbii ki, bu əlbəttə belədir. Çünki hal-hazırda müəyyən bir mərhələdə, müəyyən bir statusa, müəyyən bir mövqeyə malik olan insanların artıq həyat və həyat fəaliyyətinin və eyni zamanda sosial münasibətlər fəaliyyətinin davamlı olması üçün bunu nəzərdə saxlamaq olar ki, bu günləri insanlar öz sözlərini, öz mövqeylərini artıq göstərmək üçün müəyyən iş kollektivlərində buna şərait yaradılır. Ancaq bugün hal-hazırda bəzi iş yerlərində işə götürənlə işə qəbul edilən arasında müəyyən qədər müsahibə əsnasında aparılmış sorğu-sual nəticəsində məlum olur ki, sosial qrupda, kollektivdə işləmək qabiliyyətinə malik olan, ümumiyyətlə, özünün davranış qaydalarına riayət edən, hansı hallarda, yəni hansı məqamlarda özünün emosional şəkildə çıxışını göstərə bilən və yaxud da ki, ən sakit halda belə özünü aparmaq qabiliyyətini tənzimləyə bilən insanlara daha çox üstünlüklər verilir. Təbii ki, bunların içərisində yeni işə götürülənlə müəyyən qədər belə deyək, təcrübə olmadığına görə həmin təcrübəsizlikdən irəli gələrək işə götürən idarə müəssisə təşkilat rəhbərliyi əlbəttə ki, belə insanların kollektivdə işləmək bacarığını güvəni olmur. Adətən insanların həmin o sosial münasibətlərdə özünü doğrultması təbii ki, həmin o əldə etdiyi təcrübələr əsasında formalaşır. Bu təcrübəni necə əldə etməlidir? Biz müəyyən yaş dövründə, kiçik məktəb yaş dövründə ancaq məktəbdən də əvvəl, yəni bağçada, kiçik qruplarda uşaqların artıq sosiallaşma münasibətləri olsun, artıq oradan kiçik məktəb yaşı dövrü olsun, məktəb, universitet, tələbəlik həyatı və bu davamlı olaraq davam edir. Yəni, insan özü həmin o sosial münasibətlər zəminində özünü formalaşdırmağa başlayır. Həmin formalaşdırma dövründə isə təbii ki, burada hər kəs eyni deyil. Hər kəsə eyni paradigmadan baxmaq olmaz. Çünki sosial mühitə düşən hər kəs sosiallaşıram və belə desək, el dili ilə desək, qanib qarışıram deyə bir düşüncəyə malik ola bilmək o fikir məncə düzgün deyil. Çünki asosial insanlar da var. O sosial münasibətlərə özünü belə desək, tam adaptasiya edə bilməyən insanlar da var ki, bu zamanla bütün hər kəsin ətrafında olan insanları mühitin böyük dəstəyi ilə baş verir. Və bir də Turan xanım, bəzən də belə bir hadisələr də baş verir ki, iş kollektivi nə qədər qanim qarışmağa çalışsa da, amma mühitin ona uyğun olmadığını görüb də kənara çəkilən insanlar da olur. Yəni, bu xüsusilə də deyərdim ki, dövlət müəssisələrində çox zaman bu hal baş verir ki, onlar sadəcə öz işlərini görüb bir kənara dayanmağı seçirlər və ümumiyyətcə, düzgün iş kollektivi deyiləndə hansı anlayış nəzərdə tutulur və bu, deyərdim ki, anlayışın altında yatan keyfiyyətlər nələrdir? Orada münasibətlər necə tənzimlənir ki, biz onu düzgün iş kollektivi adı ilə adlandıra bilərik? Buyurun, hazırım. Sabahınız xeyir olsun. Belə deyək, birinci növbədə iş kollektivi dərkən əsas psixoloji uyuşma mütləq burada olmalıdır. Çünki birinci növbədə deyilik ki, hər bir işin öz qaydası var. Bayaq müsahibədə Turayna xanım da deyildi, müsahibə zamanı birinci növbədə işə götürənin temperament tipi araşdırılmalıdır və
İşe götürülən insanın da biz temperament tipini araştırmalıyız. Görək bunun daxili xüsusiyyətləri nədir? Temperament fərqli olanda fərqli yanaşmalar olar. Bir də işe götürülən insan yaxşı olar ki, əvvəlcədən daha pozitiv olması üçün kollektiv araştırsın. Görək kollektivdə qaydalar necədir, kollektivdəki insanlar necədir, onların bir dəqiqə daha sanat sosial şəbəkələrdə insanları müəyyən qədər araştırmaq olur. Onun yaxşı olar ki, qabaqcadan araştıraq. Bu zaman araştırdığımız zaman artıq daha rahat oluruq və xarakterlərində mütləq xarakterdə biz birazdan deyəcəyik və bunun nəticəsində temperament tipini nəzərə alaraq qabaqcadan araşdırdığımız nəticəsində pozitiv psixoloji uyuşma gətirmək bir də mütləq işdə əgər bu psixoloji uyuşmanı müsbət yaratmaq istəyirsə sosial normalar vardır. Hər bir qrupun sosial qaydaları var. Mütləq o qaydalara riayət etmək lazımdır. Və bu qaydalara da nəzarət olmalıdır ki, qaydalar çərçivəsində insanlar bir-birindən... Yəni, bir-birindən... qaydalar dediyiniz nələrdir, məsələn? Hər bir işin bir qaydaları var. Da. Məsələn, belə deyim də, münasibətlərdə belə bir şey var ki, biz işdə, məsələn, müdürlə, rəhbərlə, müəyyən işçilərin davranışı olan davrana bilməliyik. Necə, məsələn, orada dairəvi ünsiyyət var, zəncir var, ünsiyyət var. Dairəvi ünsiyyət qurulduqda daha olur da insanlar oturub müzakirələri belə müsbət dairəvi şəkildə eləyəndə bu nə deməkdir? Hər kəs öz fikrini bildirə bilər. Amma elə iş yerləri var ki, məsələn, belə deyim də avtoritar idarə etmə sistemi var, diktatoruq var. Orda ancaq müdür çıxır, deyir, gedir də məsələn, amma iş prinsipini sənə izah eləmir və bir də mütləq hər bir işə götürüləndə işin məqsədini mütləq biz izah eləməliyik ki, çünki işin sonunu, məqsədini bilək ki, ünsiyyət prosesi daha müsbət olsun. Bu artıq müdiriyyətin də məsuliyyətində olan bir işdir. Əgər bir işçini sən götürürsənsə, bunun potensialını yoxlamadan, bunun hansı potensialda olduğunu, hansı iş bacarığına sahib olduğunu bilmədən əgər işə götürürsənsə, bu artıq birbaşa müdiriyyətin problemidir. Gələcəkdə sən o işçi ilə üz-üzə gəlirsənsə, sən bu işi niyə bacarmırsan deyirsənsə, sən onu işə götürəndə bilməlisən bu işi bacaracaq yoxsa yox. Bunu bilmədən işə götürmək birbaşa müdiriyyətin mən elə gəlir ki, problemidir. Xarakter məsələsinə gəldikdə isə mən düşünmürəm ki, kollektivdə yeni gələn işçi orada olanların xarakteri ilə uyğunlaşmalıdır. Uyğunlaşmalı deyil, mən bu xarakterə sahibəmsə, bu cür işimi görürəm, əsas olan mənim gördüyüm işdir, müdiriyyətə təslim etdiyim işdir, müdiriyyət mənim işimdən razıdırsa, kənarda olan kollektivin fikri mənə elə gəlir ki, bir o qədər də önəmli olmamalıdır. Çünki bu istər-istəməz həmin işçinin öz güvəninin aşağı düşməsinə və eyni zamanda gördüyü işin də keyfiyyətinin aşağı düşməsinə gətirib çıxaracaq. Hə, çox qəşəng vurğuladın, Çiçək, çox doğru bir bəli, məqamdır. Onun deməsi, müsahibə götürən insan təbii ki, psixoloji bilikləri olmalıdır, insanların temperament tipini, xarakterini o bilməlidir. O, çünki hər kəs bir xarakterini işlə bilə bilməz, amma müsahibəni götürən insan, restoranda işləyən insanlar, belə deyim, hər bir işçinin xarakterini o bilməlidir. Çünki onun peşəsi odur ki, psixologiyada müəyyən anlayışı olsun ki, hər bir işçinin xarakterinə uyğun orada şəraiti o yaratmalıdır əslində, müdiriyyət yaratmalıdır ki, xarakterini bəlgisi doğru vurğuladır. Götürəndə bunun xarakteri budur da. Məsələn, belə deyim, melaxonik tip insanları qeydiyyatçı götürə bilməzsən, çünki onlar biraz tutancaqdır, çəkincəndir, tez həyəcanlılar, fleqmatik də götürə bilməz. Yaxşı olar ki, qeydiyyata xorelik, sangivik tipli insanlar götürür. Çünki aktivdirlər, onlar tez ünsiyyətçidirlər, tez söhbət edirlər, elə bir vasitədən tez çıxa bilirlər. Söz məsəl mənası da deyib gülən, qaynayıb qarışan tipdir. Bəli, temperament tipi, məsələn, fleqmatik, melaxonik tipi arxada işlərdə, məsələn, onların da xüsusi bacarıqları var, ümumiyyətlə, temperament insanın inkişafına manidir, onların da xüsusi bacarıqları var. Sadəcə, o dünyada da belə iş qurulub ki, onlara uyğun iş yerə təqdim olunur da. Məsələn, bəli, bu idarədə bu tiplər burada işləyə bilər, amma o bizi tiplər də orada işləyə bilər. Azərbaycan, maraqlıdır. Bir insanın əgər hansısa bir bacarığı varsa, o bacarığı öndə olaraq təqdim edə bilər və özünü göstərə bilər. Sırf bunun xasiyyəti biraz bu kollektiva adaptasiya olmamaq problemi varsa, əgər bu problemə görə niyə biraz arxa sıraya keçməlidir? Arxa sıraya demirəm. Deyirəm ki, ona uyğun, temperament tipinə uyğun işlər təqdim edilməlidir. Bəli, onu bəlkə də bunun xarakteri siz qeyd etdiyiniz işlə uyğun gəlmir, onda necə olmalı? Xarakter yox, temperament. Temperament davranışdır, xarakter də indi birazdan danışacağıq. Xarakter tamamilə fərqlidir. Sonradan yaranır və sonra davranış baxımından da olsa, misal üçün bir insan sakit insandır və o davranışları ilə öz hisslərini büruzə verməyi bacarmır. Aha. Bu da xarakterin bir qoludur da mənə gəlir ki, bir növüdür. Bu insan xarakteri, davranışları bu cürdür. Sərgiləyə bilmir özünü belə gülərək, danışaraq öz hisslərini büruzə verə bilmir. Təbii ki, o insan özünü asıldır. Temperament tipi, məsələn, fleqmatik temperament tipli insanlar zamanla üzərində çox işləyərək müəyyən işlərdə işləyə bilərlər, çalışa bilərlər. Amma birinci işə götürəndə biz o müsahibədə onun tipini aralığa bilmək üçün temperament tiplər o qədər dəyişmir. Xarakterlər dəyişir davranışlar. Amma temperament insanda heç vaxt dəyişmir. Gəlin elə Əhsanə xanımı da eşidək. O bu haqda nə düşünür? Ümumiyyətcə iş kollektivində, xüsusilə deyilənə görə ən çox münaqişələr
qadın kollektivində geniş bir şəkildə yayılmış olur, nəinki bəy kollektivində və nəyə görə belə olur? Məncə, qadınlar emosional olduğu üçün mü, kişilər daha məntiqlə düşündüyü üçündür mü, ya nəyə görə? Sizin üçün fikirlər necədir? İlk öncə hamınızı salamlayıram, təşəkkür edirəm bugün verilişə mən dəvət etdiyiniz üçün. Biz təşəkkür edirik, gəldiyiniz üçün. Bu mövzuyla bağlı mən onu demək istərdim ki, yeni işə qəbul olunan işçi əsasən hər şeydən önəmli öz üzərində çalışmalıdır. Öz vəzifə borclarını yerinə yetirməyə çalışmalıdır. Onun üstündə işləməlidir. Özü üçün plan tərtib etməlidir. Öz-özlüyündə yəqin ki, hər kəs bilir hansı işinin öhdəsindən gələ bilir ya gələ bilmir. Gələ bilmədiyi işin öhdəsindən gəlmək üçün əlindən gələni etməlidir və təbii ki, burada kollektivin böyük rolu var. Çünki kollektivdən aldığı potensial xoş bir enerji ilə o insan daha irəli gedə bilər. Motivasiya çox motivasiya önəmlidir. Əlbəttə çox önəmlidir, təbii ki. Lakin bir kollektivdə o yeni getdikdə sıxma varsa da o daha geriyə doğru addımlayacaqdır. Yəni o irəliyə doğru getməyəcəkdir. Ona görə mütləqdir ki, kollektivi böyük dəstəyi olmalıdır. Yəni ilk vaxtlarda onun müəyyən çətinliklərini, çatışmayan cəhətlərini üzünə vurmaq yerinə onun üzərində çalışmaq başa salmalıdır. Ona ailə qayğısı kimi, bir ana kimi, bir bacı kimi necə ki bizim kollektivdə elə oldu. Həqiqətən yəni insana dəstək olmaq bu həyatda ən böyük şansdır ki, o kollektivdə sənə dəstək olur, səni irəli getmək üçün əlindən gələni edir. Nəinki paxıllıq edərək səni irəli getməyinə mane olur. İnsanın potensialını aşağı salan, özgüvənini öldürən davranışlardan biri də qarşı tərəfin yaxşı bir iş gördüyün zaman səni, necə deyim, mükafatlandırmaq yerinə istər müdiriyyət olsun, istər kollektiv üzvləri olsun, sənə bir xoş sözlər demək yerinə, ancaq bir dənə nəsə səhv iş gördüyün zaman bunu böyütməsi həqiqətən də insanı ruhdan salır və öz məqsədinə gedəcəyin yoldan geri dönmək istəyirsən ki, onsuz da mənə dəyər verən və mənim elədiyim yaxşılığı görüb də dəyərləndirməyib, ancaq hansısa bir səhvimi görüb böyüdən bir kollektiv ruh düşkünlüyü olan insanlarda da heç vaxt irəli getmək təbii ki, mümkün deyil. Müzakirə edəcəyik bu mövzunu ətraflı şəkildə, geniş şəkildə, ancaq fasilədən sonra odur ki, kanal dəyişməyik. Bəli, fasiləmiz bitdi. Biz qaldığımız yerdən davam edirik. Sizin də sual və fikirləriniz varsa 052-243-9636 nömrəsinə ünvanlaya bilərsiniz. Həmçinin əgər çalışan bir belə deyim, şəxs isə də öz kollektivinizdə münasibətləri necə tənzimləmişsiniz və yaxud da siz getdiyiniz zaman o kollektivdə münasibətlər necə idi və indi necədir? Bu haqda da fikirlərinizi ünvanlayın. Maraqlı olar bizim üçün təbii ki. Və az öncə də vurğuladıq, iş kollektivində olan münasibətlərin müsbət və ya mənfi aurada olmasının, həmçinin düzgün tənzim bilməməsinin işin keyfiyyətinə təsiri, nə kimi təsirləri olur və şəxsin özündə hansı abuhava yaranır ki, o şəxs ümumiyyətcə uğurlu ola bilərmi? Belə desək, həmin işlədiyin idarə, müəssisə, təşkilatın rəhbərliyindən çox şey asılıdır. Əgər ki, düşdüyün kollektivdə sən yalnızca isti münasibət, süni olmadan hər kəsin yalnız və yalnız öz işi ilə məşğul olması, sosial münasibətlərə daha çox önəm verilməsi, insanlar arasındakı münasibətlərin daha səmimi mühitdə olmasını gördükdə, təbii ki, şəxsin özündə də bu keyfiyyətlər aşağı səviyyədə olsa belə, artıq özündə bu bir qədər yüksəlməyə doğru gedir. Bəli. Yəni, insan özü özünü həmin belə deyək, kollektivdə formalaşdırır. Ancaq ki, bəzən də olur ki, yəni bu danılmaz bir faktdır, bəzi müəssisələrdə, təşkilatlarda iş rejimi çox güclü olsa da, sosial münasibətlər kənardan baxıldığı zaman kollektivçilik orada daha gözəl, yəni dırnaq arası bunu ifadə edirəm, gözəl görünsə də, ancaq o iş mühitində çalışan hər kəs oradakı abuhavadan o qədər də razılığını bildirmir. Düzdür, ola bilər, bayaq xanım da qeyd etdi ki, əgər sən işini peşəkarcasına yerinə yetirirsənsə, əgər sən bunun öhdəsindən layiqincə həmin iş mühitində olanlardan müqayisə etsək,
artıqlaması ilə yerinə yetirirsənsə, əlbəttə ki, sənin göstərdiyin performans, sənin göstərdiyin ən gözəl iş nümunəsi layiqincə dəyərləndirilmirsə, əlbəttə ki, sən nə qədər yaxşı olursansa ol, bu səndə artıq bir qədər pesimistlik yaradır, pasivlik yaradır. Hı -hı. Və istər-istəməz, bu insandan asılı olan bir şey deyil ki, yəni olur, əlbəttə insandan asılı olur. Əgər sənin iradə güclüdürsə və sən əlbəttə ki, özünü ora layiq görmürsənsə və daha yaxşılarına layiq görürsənsə, kənarlaşırsan. Ancaq bəzi hallarda indiki sosial münasibətləri, iqtisadi münasibətləri nəzərə alsaq ki, müəyyən qədər çalışıb, həm də təcrübə əldə edəcəm deyə orada qalırsansa, təbii ki, buna məcbur olursan. Və özün belə hiss etmədən artıq özündə olan, belə deyim, geri düşməni, irəlləməni yox, geriləməni hiss etmiş olursan, duymuş olursan. Təbii ki, buna əsas verən həmin o təşkilat, müəssisə, idarə rəhbərliyindən və oradakı kollektivdən, insanlardan çox böyük şey asılıdır. Bunun mənfi tərəfi əlbəttə budur. Müsbət tərəfi isə, bayaq qeyd etdiyim kimi, iradəsi yüksək olan insanlar və buna qalib gəlməyi bacara bilən insanlar, əlbəttə ki, onlar üçün heç bir iş mühitinin o qədər də önəmi yoxdur və yalnızca işlədikləri işin peşəkarcasına, belə deyim, ixtisasçısıdırlar və yalnızca onları maraqlandırmır. Ancaq mən işimi işləyim, kollektivdə öz sözümü deməyi yalnız işimlə bacarım. Yəni, xarakter cəhətdən bunları etmək artıq onun üçün ikinci plana atılmış olur. Bu da bir növ insanda iş nöqteyi nəzərdən onun əldə etdiyi uğurdur. Ancaq, belə desək, sosial münasibətlər zəminində diqqət etsək, görərik ki, bəzən insanlarla münasibətlər artıq soyuq münasibətlərdir. O qədər də isti münasibətlər deyil. Nəyinsə müzakirəsi zamanı, əgər sən kənarda qalırsansa və sənin fikrin, halbuki önəmlidir, sənin fikrin daha düzgün şəkildə ifadə olunur və sən haqqına, belə desək, sözünü deyirsənsə, əlbəttə o zaman kənardakıları qıcıqlandıra bilir. Və bu da artıq kollektivdə həmin o mənfi auranın yaranması başlanğıcı üçün elə kiçicik bir qığılcım bəs edir. Bunu biraz paxıllıq deyə adlandırırlar. Əlbəttə ki, nifaq olur, hər hansısa bir qibdə mi deyək, paxıllıq mı deyək, yəni bunların hər biri olur. Nə qədər də ifadə etsə, yəni istər bank sektoru olsun, istər universitet olsun, istər orta məktəb olsun, istənilən bir sahədə, istənilən kollektivdə bu var. Bir də mən bir şey qeyd etmək istəyirəm ki, bugün mənə görə ən aktual problemlərdən odur ki, münasibətlər zəminində yaşlı cavan kadr məsələsi var. Sosial münasibətlər yaranırsa, yaşlı nəsil bir yığılır və biz daha çox təcrübəyə sahibik və bizim əldə etdiyimiz biliklər nəzəri cəhətdən çoxdur, təbii ki. Ancaq təcrübəmiz daha çoxdur və gənclər arasında münasibətlərə daha önəm verməyə çalışırlar. Necə önəm verməyə çalışırlar? Yəni ki, oturuşuna, duruşuna, müzakirəyə, sözünə, bunlardan çox sənin sanki artıq şəxsi həyatına bir növ müdaxilə etməyə çalışırlar. Sosial münasibətlər deyəndə isə burun soxmağa çalışırlar. Bəli, yəni həqiqətən. Yəni müəyyən qədər, yəni əgər sən müəyyən bariyer qoysan, müəyyən sədd qoysan, nə qədər də bunu etməyə çalışsalar, artıq görəcəklər ki, bu dağı aşmaq onlar üçün deyil. Ancaq bəzən də olur ki, gənclərin öyrənmə yaşları hələ var. Hələ ki, biz deyək, bayaq Azər müəllim də qeyd etdi ki, avtoritar rejim kimi ki, ancaq mən deyəndir, mən böyüyəm, mən daha yaxşı biləm. Yəni, bu sırf təkcə idarə təşkilat müəssisəsinin rəhbərliyindən asılı olan bir şey yox. Məhz orada çalışan mühitdən, çalışan insanlardan da asılıdır. Yalnız mən deyəndir və mənim dediklərimlə getməlisiniz. Bu da özgüvənsizlikdən irəli gəlmirmi elə insanlarda? Bəli, elə insanlarda çox gözəl qeyd etdiniz ki, özlərindəki özgüvənin olmaması sənə də qarşı birbaşa artıq şüuraltı, psixoloji sənə təsir etməyə çalışmalarından asılıdır. Yəni, yenə deyirəm, əgər sən doğrudan da özündən əminsənsə və həmin kollektivdə işləmək bacarığını, dəyişmək iqtidarına malik olduğunu düşünürsənsə, nə gözəl. Bunu edə bilərsən. Yox, əksinə, biraz daha sakit, biraz daha çəkingən. Ola bilər ki, mən gəncəm, haradasa səhv edirəm deyə düşüncələri varsa, əlbəttə ki, bu
istənilən nəticəni əldə etməyə vadar edəcəkdir. Yəni, istədiyin şeyi də əldə edə bilməyəcəksin. Bəzən də kollektivə, misal üçün, deyək ki, bir orta məktəbdə işləyən müəllimlər arasında ədəbiyyat müəllimi fəaliyyət göstərir və ibtidai sinif müəllimi fəaliyyət göstərir. Bir-birinin paxıllığını niyə çəkməlidir, belə biraz göbuça desək? Fərqli bir ixtisasdır. Biri ibtidai sinif müəllimidir, biri ədəbiyyat müəllimidir. Paxıllığını çəkməklə sən bunun yerinə gələsi deyilsən. Və yaxud da ki, nə ola bilər sizin aranızda ki, şəxsi münasibətləri işə daşımaq doğru deyil, biz bunu bilirik. Ancaq iş rejimində, işin gedişatında sizin ortaq heç bir nöqtəniz olmadığı halda nəyə görə səndə o insana qarşı aqressiya yaranmalıdır və yaxud da düşünməlisən ki, bu insan bu məsələdən uzaqlaşsa yaxşı olardı. Məsəl üçün, bu insan bu işi görə bilməyəcəkdir, uzaqlaşsa daha yaxşı olar deyə başlayırsan artıq onun biraz lori dilində deyilsə quyusunu qazmağa. Nədən yarandı bu fikirlər? Bu xarakterli insanların düşüncəsi, dünyaya baxışı həqiqətən mənim üçün maraqlıdır ki, nə məqsədlə bunu edirlər? Mən işdən çıxdıqdan sonra sən mənim yerimdə gəlib fəaliyyət göstərməyəcəksən axı. Amma çiçəm, mən sənə onu deyim ki, bax o güvənmədikləri insanlar var ki, bu bacarmaz dedikləri insanlar, onlarla dost olub birgə çalışsalar, həqiqətən də çox zaman o zəif, cılız görünən insanlar o qədər böyük işlər görüblər ki, yəni bu tarix boyu olub belə. Mən əgər paxıllıq yox da dostluq ərzində, dostluq çərçivəsində bunu etsək, həm öz adımızadır, həm müəssisənin adı üçün yaxşıdır və uğurlu bir şəxs formalaşacaq o mühitdə. Mən düşünürəm, pis deyil, amma təbii ki, bunu belə düşünməyən insanlar var. Azər mənim fikirlərini eşidək bu haqda. Əvvəlcə mən müsbət münasibətlərdən danışmaq istəyirəm. Birinci növbədə münasibətlərin özü işgüzar olur da şəxsi münasibətlər olurlar. Əlbəttə biz işgüzar münasibətləri şəxsi münasibətlərə qatmaq olmaz. Məsələn, münasibətlər var, dostluq, tanışlıq, yoldaşlıq. Bunu iş prosesində bu qəbul olunmur. İş prosesində ancaq getdiyində işgüzar münasibəti, bir ünsiyyətin zonaları var. Məsələn, ünsiyyətin zonada şəxsi münasibətləri biz iş vaxtı edə bilmərik. Yəni, ancaq onu biz formal ünsiyyət formasından istifadə edə bilərik, ümumi ünsiyyət zonalarından istifadə edərik. Bunun da, məsələn, bir də hər kəs roldur. Məsələn, burada bizim də oturduğumuz yerdə, sizin də hər kəsin bir rolu var. İnsanlar işə girərkən, müdiriyyətdən tutmuş bütün dərəcəli işlər hamısı bilməlidir ki, özünün rolu var. Məsələn, bayaq çox gözəl vurğuladınız ki, siz, mən burada psixologam. Məsələn, mən müdiriyyət haqqında nə deyə bilərəm və ya başqa işli qeydiyyatçı necə deyə bilərəm, mənim işim psixologdur. Mən öz işimi peşəkar olmalıyam. Məsələn, qeydiyyatçı necə olmalıdır? Əgər mən nəzarət bölməsində işləmirəm, araşdırma bölməsində işləmirəm, onun necə olmağını mən mətər deyim, mənim üçün bir maraqlı deyil, fikir bildirmək, absurd bir məsələ vardır. Düzgün deyil, çünki o işini biçər bilərəm. Mən onu necə xainliqini paxını çəkə bilərəm, onun işi başqadır, mənim işim başqadır. Bu, bayaq dediyiniz kimi, lor deyil, paxıllıq xainliq çəkən insanlar, bu, travmalarla böyüyən insandır. Və ya bunu araşdırsaq ki, ailəsində ya diktator rejimində böyüyüb və ya söz haqqı kəsilib və ya da çox heç bir, mətələ deyim, cəzalandırma rəqabətləndirməsiz uşaq vaxtında düzgün qoyulmadığını, bu insanlar hər zaman işdə də, həyatda də, başqa bir yerdə mütləq paxıllıq çəkən insanlar çəkəcək. Bunu sadəcə, mən deyərdim ki, o insanların işgüzarlıqla heç bir əlaqəsi yoxdur. Psixologlara müraciət edərək, öz travmalarını birinci aradan qaldırmaq lazımdır. Və ya bir də bir vurğulayım ki, yaxşı olar ki, bu münasibətləri düzgün yerinə yetirmək üçün hər bir insan resurslarında psixologlar mütləq yer verilməlidir ki, belə olan problemləri, konfliktləri, münasibətləri kökünə girib aradan qaldırmağa dəstək versinlər. Bilmirəm, indi qonaqlarımız bu haqda nə düşünür, amma mənə elə gəlir ki, kiçik bir problem olduqda, yəni onu ört-bastır etmək yerinə, şəxs problemini dedikdə, onun səsini kəsmək yerinə, bu, yəni, belə deyim də, həll olunsa və yaxud da o insan resurslarına çalışan müəyyən şəxslər və yaxud da psixologlar, onlar da söhbət aparsa, məncə o müəssisədə ümumiyyətcə o barədə problem yaranmaz, Azər bəy. Bəli, onu vurğulayıram ki, əlbəttə ki, görünür da bu insanın problemi var. Birinci ətrafdan baxsan ki, bu münasibətlərdə mənfi münasibət niyə yaranır, səbəbi nə, kim yaradır, səbəbi nədir, nə üçün yaranır, bunu tapmaq lazımdır. Və bu münasibətlərdə münaqişələr birisi 2-3 nəfər arasında olur. Bu münaqişələr o insanları tək-bətək əlbət söhbət eləmək lazımdır. Görək bu insanın problemi, bəlkə haqlı bir tərəfi var. Bəlkə biz bilmədiyimiz, müdiriyyət bilmədiyi haqda ona yaxşı olar ki, bəli, söhbət aparılmalıdır. Ehtiyac varsa da onu terapiyalara qəbul etmək lazımdır. Bunu aradan qaldırmaq olar. Sadəcə həmin insan özə gərək biraz çalışsın, cəhd eləsin. Bəzi insanlar var, özündə görmür, özündə günah axtarmır. Elə deyir ki, yox, belə olmalıdır. Təbii ki, onu əgər öz işini peşəkar aparmaq mani olursa və ya başqa ştata keçirilməlidir və ya müəyyən tədbirlər görməlidir. Çünki bir insan bütün kollektiv yaşarı çəkirsə və düzəlməkdir. Bir insan əgər düzəlmək istəyirsə, onu düzəldə bilirik, çalışırıq. Əgər çalışmırsa, düzəlmək istəmirsə,
Hə, deməli onun biz edəcəyimiz heç bir şey yox. Və bəzən də deyirlər ki, bunun xarakteri heç də ürək açan deyil, biraz yekəxanadır, biraz özündən razıdır deyə bir fikir formalaşır tanımadığımız insanlara qarşı bəzi insanlarda. Bəzən də yekəxanalıq deyil də, Əhsanə xanım, özünü müdafiə üçün bir qalxandan istifadə edir insanlar. İstər xanımlar olsun, istər bəylər olsun. Mən əgər söz söhbətdən, problemlərdən, gərginliklərdən uzaq olmaq istəyirəmsə, ətrafımda hər kəsən ünsiyyəti kəsirəm. Yetərincə mənim şəxsi həyatımda dostlarım var, rəfiqələrim var və yaxud da ailəvi dostluq etdiyim insanlar var ki, mən onlarla vaxt keçirirəm. Artıq iş yerində o ortam ki, mənə xoş gəlmir, orada özümə dost axtarmağa ehtiyacım yoxdur və bu səbəbdən mən elə bir xarakter nümayiş etdirirəm ki, sadəcə məsafə saxlayıram, salam, sağ ol, necəsiz və başımı aşağı salıb öz işimi görürəm. Artıq burada sizcə doğrudurmu belə bir hərəkət, bu cür ünsiyyət? Çünki nə qədər səmimi olsanız, bir o qədər də sizin o səmimliyinizdən istifadə etməyə çalışacaqlar. Eyni zamanda hörmətiniz də olmayacaq, mənə elə gəlir ki, yəni bu mənim şəxsi fikrimdir, sizin fikriniz də önəmlidir, buyurun. Əksinə, biz ailədən, dostlardan, qohum-əqrabadan çox, daha çox kollektivlə bir yerdə vaxt keçiririk. Ən çox vaxtımız onlarla keçir, onlar bizim ikinci ailəmizdir. Və bayaqları vurguladılar ki, böyük nəsil bu mövzu həqiqətən çox aktual bir mövzudur. Biz yeni nəslin böyük nəsilə çox ehtiyacı var. Yəni onlardan öyrənəcəyimiz çox şeylər var. Və bunlar bunun üçün dala çəkilməməlidirlər. Bildiklərini həqiqətən sevərəkdən öz evladına öyrətdirmiş kimi başa salmalıdırlar ki, çünki bizim uğurumuz o kollektivin özlərinin uğurudur. Şəxsən bizim kollektivdə kimsə uğur qazananda həqiqətən öz uğurum kimi mən buna sevinirəm, eləcə də digər kollektiv üzvlərimiz. Bir də vurğulamaq istəyərdim ki, insan gərək paxıl olmasın, paxıllıq insanı həmişə geri salır. Bu baxımdan mütləqdir ki, birlikdə bir ailə kimi iş yoldaşları ilə bir ailə kimi olsunlar, hər zaman bir-birlərinə dəstək olsunlar və bir-birlərinin fikirlərini hörmətlə yanaşsınlar. Və Azər müəllim, sizin də fikrinizi bilmək istəyərik. Bu, yekəxanalıqdırmı bu cür davranış, yoxsa xoşumuza gəlmədiyimiz bir ortamda öz olmadığımız kimi özümüzü göstərib, hansısa bir xoş münasibət göstərməyimiz vacibdirmi? Belə deyim, birinci növbədə əgər qarşındakı insan sənin maraqlarına uyğun deyilsə, sən onu beynində özün kimi formalaşdıra bilərsən. Məsələn, ya o çox bacarıqlıdır, qabiliyyətlidir, sən də ondan geri qalırsan da eyni işdə işləyirsən. Və o zaman sən özü, hər bir insan mütləq yaşamaq üçün özünü sığortalamalıdır. Mənfi də olsa, müsbət də olsa. Bu insan bəzən özümüz işdə və ya işdə bir nəfər bizdən sonra gəlib, amma çox aktivdir. Baxsan ki, bu irəli gedir də, biz də köhnə işlər qalmışıq belə. Amma onda o zaman biz özümüz sığortalamaq üçün artıq deyirik, hə, o paxıldır, onun xarakteri budur. Onda nə saxtarırıq ki, yəni özümüzə xeyir eləyəni tapırıq. Ona görə birinci növbədə baxmaq lazımdır ki, onun xarakterinə insandan niyə baxır. Bəzən elə bir görünüş də insan aldada bilir ki, baxışda, davranışdan biz aldana bildik ki, bunun xarakteri bəyəxli paxıldır, şeydir. Amma yenə də daxilinə girdikdə uzun münasibətlər qurduqdan görürsən ki, elə də deyil, bunun heç paxıllığı yox imiş. Bizim xoş gəlməyən bir ortamda onlara uyğunlaşmaq şərtdirmi? Yoxsa kənara çəkildikdə düz yekəxana statusu qazanacaq? Ancaq bu statusu qazamağa dəyərmi? Doğrudur belə deyim, hər kəsin bir işi var, yaşamaq üçün bir yerdə işləməliyik və inkişaf üçün özümüzə bir yol seçmişik. Bu yolda maneələr olacaq. Məsələn, kollektivdə bir nəfərdən bizim xoşumuz gəlmirsə, onunla biz kollektivdə əgər bir eyni işdə işləyiriksə, kimisə məsələn psixoloqsa, bir-birimizi xoşumuz gəlmirsə, qəbul ola bilərdi, insan qəbul eləmirsə, o deməkdir ki, biz o işdə işləməyəcək. Onunla biz sadəcə iş vaxtı, bayaq dediyim ki, rolumuz nədir, onu eləyirik. Hətta şəxsi münasibətlər qurmada, iş gücə münasibətləri qurmağa məcburuq iş yerində. Amma çıxandan sonra şəxsi münasibətlər yaratmada, o deyir, belə bir rol söz var. Burada məcbura salam verməlisən, amma çölə çıxanda məsələn kollektivdə var da, müdür deyir, maniyə salam vermirsən, insanlar bu problem. Deyir, yəni burada mənə salam verməlisən, amma çölə çıxanda vermə. Yəni biz də burada məcburən bəzi iş yerində münasibətlərimiz zəif olsa da işləməliyik. Amma şərt deyil ki, biz onunla şəxsi münasibət quraq. Biz təbii ki, bu mövzu müzakirəsini yenidən qayıdacağıq, amma fasiləmizdən sonra siz isə bu zaman kəsimdən istifadə edin, bizimlə fikirlərinizi bölüşün. Bəli, verilişimiz davam eləyir. Suallarınız və fikirləriniz varsa mütləq bizimlə bölüşün. Mən elə istərdim ki, bizə fasilə arasında gəlmiş bir sualda səsləndirim. İzləyicimiz yazır, salam, hər vaxtınız xeyir olsun. Təsəvvür edin, 15 il bir kollektivdə çalışdım və tibb bacısı kimi fəaliyyət göstərdiyim həmin o tibb müəssisəsində bir nəfərlə belə problemim olmadı.
Daha sonradan həmin o tibb müəssisəsinin bağlanması və regionallaşmayla əlaqəli olaraq başqa bir tibb müəssisəsinə bizi köçürdülər və inandırım sizi hal-hazırda burada işçilər arasında konflikt dayanmır. Bilmirəm bu nədəndir, paxıllıqdırmı ya necə? Hətta köhnü iş yoldaşlarımızı görəndə belə bir-birimizlə o günləri yad edirik. Hərdən o qədər kövrəlirəm ki, kaş elə əvvəlki kimi də qalaydı. Özü də onu qeyd edeyim ki, konflikt yaradanların əksəriyyəti də yaşlı nəslin nümayəndələrdir deyə vurğuluyor Sevinç xanım. Təşəkkürümüzü bildirir Sevinç xanım, sizə də səbir diləyirik. Çox çətin bir məsələdir və vurğuluyor ki, yaşlı nəslin nümayəndələri belə problemlər yaradır. Ümumiyyətcə yer dəyişmə, yeni işə adaptasiya olmamaq da belə problemlər yarada bilərmi, yoxsa problemin əksəriyyəti münasibətlərdədirmi? Vallahi yer dəyişmənin özü belə insanlardakı olan münasibətlərdən asılıdır. Yəni, hər hansısa bir iş yerinin dəyişməsinin o qədər də önəmi yoxdur. Əgər o haldakı sən olduğun kimi, var olduğun kimi qalmışsansa və iş yerini belə dəyişirsənsə, həmin oradakı sosial münasibətlər sənin alışdığın sosial münasibətlərdən, yəni kollektiv münasibətlər kimi davam edirsə, nə gözəl, nə xoşbaxt sənə. Yox, əgər tamamilə xanımın dediyi kimi tamam başqa mühitə düşürsən və görmədiyin halların şahidi olursansa, əlbəttə ki, bu zaman artıq ziddiyyət yaranır, katastrofik bir vəziyyət yaranır. Yəni, özün də nəyin içərisində olduğunu, hansı bir sosial münasibətlər zəmində olduğunun fərqini belə vara bilmədən, özün də istəmədən həmin o nifakın, həmin o ixtilafın, həmin o belə deyək, xoşa gəlməz halların içərisində özünü tapmış olur. Təbii ki, bu həmin insanlardan asılıdır. Düzdür, bayaq mən qeyd etdim yaşlı nəsillə gənc nəsil arasında olan bu ziddiyyətlərdən ki, hansı ki aktual mövzudur, xanım da o nöqtəyi nəzərdən toxunubdur. Bilirsiniz, burdan deyirəm, indi sonra deyəcəklər ki, yaşlı nəsillə görən nə problemi var? Xeyr, əsla. Əslində, bizim valideynlərimiz də götürsək, hər hansısa bir iş rejimi şəraitində, hər hansısa bir idarədə, müəssisədə, özəl və yaxud da ki, dövlət sektorində işləyib və həmin orada olduğu yerdə gənclərə dəstək olmaq üçün əlindən gələn hər bir şey edib. Ki, ailədə biz belə görmüşük ki, bəli, sən əgər gənc nəsil kimi, gənc kadr kimi yetişmək istəyirsənsə, ixtisaslaşmaq istəyirsənsə və olduğun kimi qalmaq istəyirsənsə, sosial münasibətləri tənzimləməyi bacara bilirsənsə və orada artıq kənar müdaxilə yoxdursa, sənin üçün hər hansısa bir mənfi, xoşa gəlməz hallar baş vermirsə, artıq sən orada öz yerini tutub, öz statusunda əyləşməyi bacara bilən insansın. Yox, əgər əksi yaşanırsa, ünsiyyət istədiyiniz kimi, dilədiyiniz kimi baş vermirsə, qarşılıqlı ünsiyyətdə problem yaşamasanız belə, sonra siz olmadıqdan və sizin haqqınızda deyilənləri eşitdikdə artıq bu zaman kimdən deyilib, flankəsdən, flankəs kimdə, hə, bizdən əvvəl işləyən işçi. Bu haqda artıq düşüncələr insanlarda bir qədər qırğınlıq yaradır. Və insanlar artıq bu isti münasibətləri, bu bir mənalı şəkildə olan münasibətləri artıq kənarlaşdırmağa çalışırlar. Bayaqlarda biz qeyd etdik ki, işlə əlbəttə ki, ailəni qarışdırmaq olmaz, şəxsi həyatdakı olan münasibətlərlə işdə olan münasibətləri qarışdırmaq olmaz. Bir şeyi də nəzərinizə çatdırım ki, Azərbaycanın özündə belə, indi dünya ölkələrində bu qayda qanun var, Azərbaycanın özündə belə, müəyyən idarələr, təşkilatlar və hətta özəl sektorlarda var ki, orada şəxsi münasibətlərə qarşı yönəlmiş bir belə deyək, bariyer var. Yəni, qanundur ki, artıq şəxsi münasibətlər orada ola bilməz. Dövlət sektorlarında da var ki, hər hansı qohum münasibəti olan iki nəfər eyni sektorda, eyni iş yerində çalışa bilməz. Yəni, bu dünya ölkələrində götürülmüş təcrübələr sırasındadır ki, Azərbaycanda da bu mövcuddur. Mən bunun əslində çox gözəl tərəfdarıyam. Niyə görə? Çünki bizim cəmiyyətimizdə həmin o səmimi münasibətlərə, sosial münasibətlərə, kollektivdə işləmək bacarığı yüksək olan insanlara qarşı düşüncə bir növ tam açıq deyil. Səmimi şəkildə açıq deyil, müsbət mənada açıq deyil. Təbii ki, bu münasibətləri tənzimləmək üçün müəyyən qədər hər kəs öz üzərində işləməyi bacarmalıdır və hər kəs özünü idarə etmək qabiliyyətinə, iqtidarına malik olmalıdır. Əgər sən bunu bacarırsansa,
ne güzel bize. Mən özüm deyək ki, müəssisə rəhbəri kimdir? Mənəm, sizsiz, hər kəs. Hər kəsin gələcəklə dair bir planları var. Müəyyən hədəfləri var və həmin hədəflərə çatmaq üçün müəyyən qədər yol qət etməlidir. Və sən işlədiyin, həmin o hədəfə gəlib çatana qədər o rəhbərlikdən, bu rəhbərlikdən, o müəssisədən keçərək hər kəslə qurduğun sosial münasibətlər artıq burada çox böyük önəmli rol oynayır. Əgər mən qrup halında işləməyi sevirəmsə, mən qrupda özümü aparmaq qabiliyyətinə malikəmsə, ki, müsbət mənada deyirəm, bunun hələ mənfi tərəflərini demirəm, və sən sabahları hər hansısa bir zirvəyə gəlib çıxanda, hər hansısa bir hədəfə gəlib çıxanda, sənin haqqında deyilənləri arxadan artıq sən təxmin etmiş olursan. Burada artıq bir şey də var ki, mən bu günləri bu yerə gəlib çatmışamsa, bugün bu statusa, bu mövqəyə sahibəmsə, mənim üçün önəmli deyil mənim haqqımda nə danışırlar. Mənim üçün önəmli olan hal-hazırda mənim dayandığım məkandır. Və hansı zamanda, hansı məkanlardan keçmişəmsə, kim nə deyir desin. Mən hal-hazırda olduğum yerdə məmnunam və özüm də hal-hazırda ətrafımda kollektiv şəkildə işləmək qabiliyyətinə malik olanlar və ciddi şəkildə şəxsi münasibətləri, şəxsi keyfiyyətləri kənara qoyub, yalnızca işi ilə məşğul olan insanları öz ətrafımda birləşdirim. Və inandırım ki, həmin iş yerində daha çox nailiyyət əldə olunur, daha çox uğur əldə olunur, nəinki digərində. Amma Turanə xanım, mən sizə bir söz deyim, bu proses, zaman, məkan məsələsini vurğuladınız. Məncə, insanlar heç vaxt prosesin nə qədər əziyyətli və yaxud da nə qədər asan olduğuna baxmırlar. İnsanlar nəticəyə baxırlar və biz nəticədə nə əldə eləyiriksə, insanların gözündə o qədər dəyərliyik. Yəni, mən insan tanıyıram ki, təsəvvür edin, çox illər ərzində çalışıb, o necə deyilir, didinib, əziyyətlər çəkib, gəlib sonunda istədiyi nəticəni ala bilməyib. İnsanlar onun əziyyətini deyil, sonunda uğursuzluğu ilə onu qiymətləndirdilər. Amma heç bir əziyyət çəkmədən, müəyyən bir yerdə gəlib bir oturacaqda, öz yaxınının mı, öz qohumunun mı hesabına gəlib əyləşənləri insanlar qiymətləndirdilər. Demək ki, onlar üçün yəni, o qədər də önəmli deyil bizim nə edəcəyimiz, hansı proseslərdən keçəcəyimiz. Ona görə hər zaman vurğulayırıq ki, insan bir işi görürsə, əgər sevərək görməlidir, əgər biz bir peşəyə yiyələniriksə, hansı ali təhsil alırıqsa və yaxud da hansısa bir peşəyə sahib olmağa çalışırıqsa, o peşəni pula maddiyata xatir yox, sevərək həyata keçirməliyik. Çünki bugün pula xatir iş görən, pula xatir hansısa bir məsələdə işləyib, sadəcə o pulun xatirinə öz işini icra edən insanlar var ki, bax, onlar daha təhlükəlidir. Çünki o insan işini sevmir və işini sevmədiyi üçün də nə etdiyini bilmir. Öz işindən heç bir məlumatı olmayan bir insanın sənin üstündə sənə göstəriş verməsi və yaxud da elə müdiriyyətlər var ki, elə müəssisə sahibləri var ki, sadəcə qazanc güdürlər ki, mənim kollektivim mənə pul gətirsin. Sadəcə, bu öz işinin mahiyyətini dərk etmir və mən kollektivə nə verməliyəm ki, o mənə onun qarşılığında maddiyyat gətirsin, pul versin. Belə bir kollektivdə işləmək daha çətindir. Buna görə də hər kəs öz peşəsini sevərək həyata keçirməlidir, deyil mi, Azər müəllim? Bəli, bayaqçı tibb bacısının sualını belə cavablandırırım ki, mən deyir, iş yerimi dəyişir. Birinci növbədə NLP strategiyasında belə bir şey var ki, məsələn, 5 illik özünə baxmaz. Əgər 5 ildə sən ya, məsələn, kameraman işləyirsənsə, ən azından yeni bir müasir kamera gətməyibsən və ya başqa bir əlləyiş yoxdursa, eyni qalıbsansa ya və ya psixoloq kimi eyni bir yerdə qalıbsan, deməli, sən o qədər inkişaf eləmək. Ona görə yer dəyişmək iş strategiyasında mütləq olur da, məcburdur. Və birinci növbədə xanım öz daxili xarakterinə baxmalıdır və ilk növbədə biz danışırıq, amma əsas bütün insanlar birinci özünü tanımalıdır. Bayaq dedim, temperament. Özün temperament tipi mütləq bilməliyəm. Mən həyəcanlıyammı, sakitəmmi, xalerikammı və ya xarakterini mütləq bilməlidir. Yəni, mən bu işi görə biləcəmmi, görə bilməyəcəm. Birinci növbə bunu eləmək. İkinci növbədə də rəhbərinə baxmalıdır. Bayaq dediyiniz kimi, bəlkə əvvəlki rəhbərlik bunun inkişafına şərait yaradıb. Məsələn, kim ki özü irəliyirsə, öz gücünə gəlirsə, məsələn, öz işində pillə-pillə irəliyirsə, deməli, o rəhbərlik başqa işçilərinin də irəliləməsində şərait yaradacaq. Məsələn, münasibətləri düzgün kimsə gətirib, məsələn, olubsa, o istəyir ki, vaxtı getsin. Da, diktator rejim yaradıb, sadəcə vaxtı getsin. İşçilərin də söz haqqı yoxdur. Ona görə çox yaxşı olar ki, rəhbərlərini də araşdırsın. Və bir insan narahat olur, xanım, o kökünü tapırsa, məsələn, problemin kökünü tapmaq, problemi həll etmək. Yəni, onun hansıdır, özündədimi, xarakterindədimi, rəhbərindədimi, bunun kökünü tapanda zatən o insan az da olsa müəyyən qədər
rahatlaşmış olacaqdır. Kollektivdən ayrılmadan danışdıq. Biz az öncə izləyicimiz də bu haqda fikir bildirdiyi üçün bunu müzakirə etdik. Ümumiyyəcə, kollektivdən qopma, uzaqlaşma, başqa bir mühitə düşmə və artıq 15 il öyrəşildiyi bir kollektivdən qopub birdən-birə başqa bir kollektivə adaptasiya olmağa məcbur edilmə, bu iş münasibətlərinin və yaxud da işin keyfiyyətinin azalmasına zərər yetirə bilərmi sizcə, Əfsanə xanım? Bəli, əlbəttə ki, yetirə bilər. Kollektivdə insan, hər bir insanın özünün yeri, özünün rolu var. Və ilk növbədə kollektivə təzə işə girən insan hürmət qazanmalıdır. Həmin kollektivlə yaxşı münasibət qurmalıdır ki, hər şey qarşılıqlıdır çünki həyatda və o qarşılığı görsün. Çox çətindir təbii ki, bu kollektivdə örgəşirsən, bir ailən kimi onları çox sevirsən və ayrılıb başqa bir kollektivdə işləyirsən. Bu, hər bir insan üçün çox çətin olar deyə düşünürəm. Bəs iş kollektivində yaranan o rəhbərlik və işçi arasındakı sərhəd necə? Sizcə, yəni burada işçi istədiyi kimi o müəssisədə ürək rahatlığından çalışa bilərmi? Bəli. Hər bir işçinin özünün öz potensialı var və özü bayaq vurguladıqları kimi heç bir ətraf mühitin sözünə qulaq asmadan öz işində addımlamalıdır. Çünki hər bir insanın uğuru özünün özünə olan güvənindən əmələ gəlir, yaranır. Bunun üçün də təbii ki, bayaq da vurguladığım kimi kollektivin böyük dəstəyi olmalıdır. O zaman belə bir sual yaranır. Məsələn, sizin öz kollektivinizdə gördüyünüz müsbət keyfiyyətlər nələrdir? Çünki biz belə anladıq ki, çox yaxşı bir kollektivdə çalışırsınız. Və hansı müsbət keyfiyyətlər var ki, sizi ora bağlayır və siz heç vaxt, yəni belə deyək də, o təqaüdə çıxana qədər ki, heç bir günə qədər o kollektivdən qopmaq istəməzsiniz? Mən sizə iki kollektiv müqayisə etmək istəyirəm. Buyurun. Biri adını çəkmək istəmədiyim çox yaxın bir doğmamın kollektivi, biri isə öz kollektivim. Yaxın o doğmamın kollektivindəki olan insanların hər biri sadəcə bir-birinin quyusunu qazmağa çalışırlar. Orada qruplaşmalar baş verir, orada fitnə, nə bilim, şər, bunlar baş verir və bir-birlərinə heç vaxt irəli gedə bilmirlər. O qədər bir-birlərinə pislik edirlər ki, heç vaxt irəli gedə bilmirlər. Lakin bizim kollektivdən mən bəhs etmək istəyirəm, müqayisə etmək istəyirəm ki, üzr istəyirəm, bəlkə də mövzudan kənar olacaq. Mən 2 il əvvəl çox çətin bir vaxt yaşadım, zaman yaşadım və bu çətinliyimdə mənim həmin kollektivim o qədər mənə dəstək oldu ki, başda müdürəmiz Məhəbbət müəllimə olmaqla, hətta köhnə müdürəmiz Aidə xanım belə hər gün məni zənglə axtardı. Kollektiv mənim özümə qapanmağıma icazə vermədi. Mənə o qədər dəstək oldular ki, mən onların sayəsində yenidən ayağa qalxdım. Həqiqətən, sən bu deyilsən əfsanə, biz səni həmişə həyat sevər görmüşük və ona görə də mən kollektivdə bütün üzvlərini, kollektivimizin bütün üzvlərini həqiqətən öz doğma bacım, anam qədər çox sevirəm. Onlara, qohumlarıma güvənə bilmədiyim şeylər, belə deyək, öz kollektivimizə daha çox güvənirəm, onlara arxalanıram. Və icazə versəydiniz, elə yeri gəlmişkən mən onlara bir şeir yazmışam. Göz olar, çox sevinərik həqiqətən, buyurun. Siz mənim həyatda böyük bir şansım. İkinci yuvam, ailəmsiniz. Çətin günlərimdə ana və bacım, doğru yol göstərən çox vaxt sizsiniz. Səmimi birlik var bu kollektivdə. Uğurun səbəbi əslində budur. Münasibətlərdə olan diqqət də doğma qohumlarda belə heç yoxdur. İki saylı baxçanı var edən sizlər hələ çox uğura imza atarsınız. Çünki çox geniş sizdəki qəlblər, ey gözəl kollektiv, nə yaxşı varsınız. Gözəl bir şeydir. 15 dəqiqə əvvəl yazmışam. Həqiqətən hələ çox sözü sığdıra bilmirəm misralara. Onlarla bağlı o qədər böyük müsbət fikirlərdəyəm ki, o qədər onları çox sevirəm ki, çox sözlərimi sətirlərə sığdıra bilmədim. Əslində kollektivin uğurudur bu. Bir nəfərin belə dediyi sözlər. Biz çünki hər zaman birliyik. Şəhər tədbirləri olur, məsələn. Bizim tədbirlərimiz olur, məşğələlərimiz olur və biz hər birimiz bir-birimizin məşğələmizdə, yəni birliyik. Bizdə birlik böyük olduğu üçün də hər birimiz ayrılıqda uğurlar qazanırıq və bu məni çox şad edir. Mirban,
Mən də öz kollektivimizdən bu təşəbbüsü gözləyirəm ki, şeir yazmaq qabiliyyəti olan hansısa bir iş yoldaşımız bizim üçün də belə qəşəng bir şeir yazsın. Ha, gözəl olar, təbii ki. Qeyd edim ki, xanım, həqiqətən şair qələmi qədər kəskin bir qələmi var, gözəl sözlər yazmışsınız. Yəni misralarda buna da diqqət yetirdi. 15 dəqiqə ərzində yazdığım şeirdir. Amma burada əsas məsələ nədir? O kollektivdə yaradılan münasibətin keyfiyyəti. Görmüşəm ki, mən onu Bəli, çünki yəni o münasibəti görməyən bir şəxs heç vaxt o haqda belə ürək dolusu danışa bilməzdi. Və izləyicimizin birindən daha bir mesaj var. Bu da maraqlı bir mesajdır. Yazır ki, salam, hər vaxtınız xeyir olsun. Əgər iş kollektivində gördüyümüz işin keyfiyyətindən söhbət düşərsə, gərək burada iş mühiti yaxşı olsun. Çünki nə qədər uğur qazanmaq istəyən insanlar var ki, onların potensialını ətraflarındakı paxıl və qəlbi xislətli insanlar öldürür. Gərək burada münasibətlərə diqqət yetirək. Əgər doğru münasibəti qurmuşuqsa, bilməliyik ki, o kollektivdə uğurumuz çox olacaq. Bəs sizcə, niyə indi bir çox kollektivlərdə soyuq münasibət hökm sürür? Deyirlər, zəmanə dəyişib. Zəmanə dəyişib, yoxsa insanlar. Təşəkkürümüzü bildirir, çox sağ olun. Amma kim yazıb onu demir, Şəmkirdən yazıb bizə. Buyurun, Turan xanım. Və elə istərdik ki, bu... Fikrin cavabını, bu sualın cavabını biz fasilədən sonra eşidək, Mehriban. Çünki indi fasiləyə ayrılırıq. Fasilədən sonra davam edəcəyik. Bəli, xarakterdən danışırıq. İnsan xarakteri dəyişə bilərmi? Və yaxud da dəyişməyə məcburuqmu? Nə üçün biz olduğumuz kimi yox da, kiminsə bizi görmək istədiyi kimi görünməliyik? Buna bizi məcbur edən nədir? Bax, bunu müzakirə edirik. Eyni zamanda iş kollektivinə uyğunlaşmaqdan danışırıq. İş kollektivində bizim yerimiz, rolumuz nədən ibarətdir? Biz bu yeri, bu rolu dərk edə bilirikmi? Ümumiyyətcə, bizim işdə mahiyyətimiz və varlığımız nədən ibarətdir? Biz bunu kollektivə sevdirməyə məcburuqmu? Özümüzü kollektivə sevdirməyə məcburuqmu? Bunu müzakirə edirik mütəxəssislərlə birlikdə. Təbii ki, siz də bizim müzakirələrimizə qoşula bilərsiniz. Bunun üçün isə etməli olduğunuz sadəcə 050-243-96-36 nömrəsinə mesaj yazmaq olacaqdır. Və biz də çalışacaq ki, sizin suallarınızı və fikirlərinizi izləyicilərlə bölüşək, eyni zamanda mütəxəssislərlə birlikdə müzakirə edək. Bəli, və söhbətin bu yerində çıxıb, biz istəyirik ki, hər gün olduğu kimi sorğumuza keçid alaq. Çünki şəhər sakinlərimizin bir qisminə suallarımızı ünvanlamışıq. Onlar hər biri cəmiyyətin bir üzvü olduğu üçün cəmiyyətin vəziyyətini ilə onların fikirləri ilə də müəyyən qədər təxmin etmək mümkün olacaq. Eşidək görək, onlar mikrofonumuza hansı cavabları səsləndiriblər, daha sonra isə bunların hər birini müzakirə edəcəyik. Bəzən özümüzü diskomfort hiss etdiyimiz anlar olur. Yerindən, məkanından asılı olmayaraq mobbingə məruz qalırıq. Bu zaman belə bir sual yaranır. İnsan kollektivdə öz yerini tapmaq üçün nə etməlidir? Düzgün davranış qaydaları necə olmalıdır deyib yollandıq əhalidən soruşmağa. İnsan birinci özü yaxşı olmalıdır ki, kollektivdə də o kollektivə uyğunlaşa bilsin. Onda yığınlaşacaq, yaxşı olacaq. Özündən asılıdır. Kimə nətər məhəbbət yetirmək lazım. İnsan özdə yaş, cavanlıqda hörmət qazanmalıdır insan. Yaşlananda yox. Kollektivdə yola getirmək üçün, yəni mən özüm də müəlliməyəm. İnsan işlədikcə öyrənir də bunları. Gülərüz olmaq lazımdır, səbirli olmaq lazımdır, ünsiyyətçi olmaq lazımdır. Yəni, şirin dilli olmaq lazımdır ən əsası. Yəni, belə. Sadə olmaq lazımdır. Yaxşı ünsiyyət qurmaq lazımdır. Yola getmək üçün birinci böyükçüyü saymaq lazımdır. Hamı bir-birinə mehriban olmaq üçün belə deyək də. Birinci gərək elə olsun ki, yola gedib nə ilə nəzərdə tutulur. Hamı bir-birinin xeyrinə, şərinə yaramalıdır, yəni gedib gəlməlidir. Böyüyün böyük yer olmalıdır, kiçiyin kiçik yer olmalıdır. Yəni, və yaxud da və s. belə yaxşı əlamətlər olmalıdır kollektiv arasında. İnsanın bir-birinə ünsiyyəti, münasibəti, mehribancılığı, xoşbəxtliyi, ondan nətər deyim, nəvazişlə danışmaq lazımdır. Nizam, intizam, səbir, bir də ki, indi davranış qaydalarına ciddi riayət eləməlisiniz. İş yoldaşlarına yaxşı kömək eləmək, da səbir olmaq. Bizimlə dalaşmamaq, so, belə. Məncə gülər üzdə olmaq yetərlidir, şirin dil olmaq, gülər üzdə olmaq, daha yaxşı zarafatlar eləyə bilmək. İş və yerində kollektivdə yola getməkdən ötür, insanda iki dənə şey olmalıdır. Birinci işinə hansısa bir formada bağlı olmalıdır, yəni hissiyat baxımından. İkincisi, biraz hövsələli olmalıdır.
Yani kalan meseleleri yola vermek asaddır. Yani birinci işi işini sevmesidir. İşini sevə bildisə, laf sevmeyip gələ bilər, özündə bir sevgi aşılaya bildisə, olacaq. İkinci də bir balaca səbirli özələli olmalıdır. Çünki iş yeri elə bir şeydir ki, orada hər tipli insan var. Yani səbirli olmaq vacibdir. Mən özüm səbirli bir insanım. Kimsə də məni əsəbləşdirmək, nəsə xətirmə deyən bir söz deyəndə, mən onu dərindən düşünürəm. Yani ona elə bir cavab verirəm ki, yani o dediyi sözdən, yani mənə qarşı olduğu dediyi sözdən xəcalət çəkir ki, gərək mən bu sözü ona deməyəydim. Həmişə səbirli olmaq lazımdır, təmkinli olmaq lazımdır. Kimisə qəlbinə dəymək, kimisə qəlbinə toxunmaq lazımdır. Öyle. Çalışmaq lazımdır ki, elə bir sözlər işlədək ki, hamı yani sənin dediyin sözlərdən təsəllimi alsın, ondan sonra adam o sözlerden sevinsin mi? Belə. Gülərüzlü olmaq da yaxşıdır, səbirli olmaq da yaxşıdır, ünsiyyət qurmaq da daha yaxşıdır. Elə olanda insanla ünsiyyət qurmaq istəyənlər daha çox olur. Ne bileyim, mülayim olmaq lazımdır, səbirli ilə təmkinli. Mehriban olmalıdır, səmimi olmalıdır. Biraz səbirli olmalıdır, biraz təmkinli olmalıdır. Qabandakının səsini eşitməlidir, qabandakını başa düşməlidir. Bəli, sorğumuzu izlədik. Həqiqətən də bizi çox qan edən cavablar da oldu və bəzi şəhər sakinlərimiz də vurğuladılar ki, kollektivdə əgər özünü sevdirmək istəyirsənsə, güləriz olmalısan, şən zarafatlar etməlisən, səbirli yanaşmalısan, hətta bəzən konfliktlərdə haqlı olduğunuz halda belə mən haqsızam, siz haqlısınız deməlisən kimi fikirlər səsləndirdi. Təbii ki, onların da özlərinə görə doğru səbəbləri var bunu demək baxımından, amma bu nə dərəcədə, belə deyək də, psixoloji və yaxud da insanın işinə zərər getirməyəcək dərəcədə düzgündür, biz bunu müzakirə edəcəyik və istərdik ki, elə Turanə xanımla davam eləyək söhbətimizə, çünki az öncə də buna bənzər bir sual gəlmişdi bizə, bu cavablara bənzər bir sual və hər ikisini də birlikdə istədik cavablandıraq, siz buyurun. Xanımın dediyi kimi, nə zaman dəyişib, nə belə deyək, zamanə dəyişməyib. Zaman olduğu kimi qalır. Düzdür, zaman davamlı olaraq gedir, gedən bizdən gedir. Ancaq insanlar dəyişir bu zamanı. Yəni, dəyişən insanlar və onların olmaq istədikləridir. Bu cəmiyyətdə bir mənalı şəkildə insanlar arasında konfliktlərin yaşanması, yaşanmaması cəmiyyət varsa bu olmalıdır. Yəni, hər kəs dörd-dörtlük ideal şəkildə istər şəxsi münasibətlərdə, istər rəsmi iş yerlərində, istər sosial münasibətlərdə, istər qrup münasibətlərində heç birisi yəni, ideal görünən vəziyyətdə olmur. Olası da deyil. Cəmiyyət varsa, orada inkişaf varsa, orada davamlı inkişaf varsa, orada ümumiyyətlə hər şeyə, hər yeniliyə açıqlıq varsa, bunların hər biri qaçınılmazdır. İnsanlar əgər olduqları kimi davranmağı bacarırlarsa və insanların hər biri dayandıqları mövqedən yalnızca idarəçilik qabiliyyətini əsas götürüb digər keyfiyyət, insani keyfiyyətləri, münasibətləri kənara atırsa, əlbəttə bununla hər hansı bir yol qət etmək qeyri-mümkündür, mümkün deyil. Və həmin o sosial münasibətlər zəminində yalnız güləriz olum, yalnız sorğudan da gördüyümüz kimi də yalnızca xoş münasibətlər bəsləyim kimi düşüncələrdən biraz daha uzaq olmaq üçün insanlar olduqları kimi görsənsələr, olduqları kimi olsalar daha yaxşıdır. Yəni, xoş münasibətlər hər zaman hər yerdə işə yaramır. Konfliktlə davam etmək də hər zaman hər işdə davam etmir, işə yaramır. Yəni, necə varsansa, səndən ancaq işini tələb edirlərsə, buna uyğun şəkildə də sən onu et, bacar və kənara çəkil. Bu, bəzən ziddiyyətli bir fikir də yarada bilər ki, onda sən asosial mı olursan, digər insanlarla münasibətin nə yerdə qalmış olur? Əlbəttə, digər insanlarla münasibət olduğu kimi qala bilər. Çünki hər xarakter tipinə, psixoloqumuzun da qeyd etdiyi kimi, hər temperament tipinə malik insanlar var. Sən məcbur deyilsən ki, hər insanla olduğu kimi davranmaq məcburiyyətində qalasan. Ola bilər ki, 5 insan səni sevə bilər, 3-ü sənin xarakterinə bələd olmadan olsalar belə səni sevməyə bilər.
Yəni bu standart şəkildə mən beləyəm və mən ona uyğunlaşmalıyam. Bu kollektivə ayaq uydurmaq üçün dəridən qabıqdan çıxıram, ancaq istədiyim nəticəni əldə edirəm deyə düşüncələr artıq insanlarda özgüvən problemi yaradır. İnsanlarda artıq dəyərsizləşmə yaranır mı bu zaman? Bəli, ruhdan düşürsən və özün də hiss edirsən ki, artıq dəyərin yoxdur. Qurbana çevrilmisən, özündən qurban verirsən. Bir həyati misal deyim ki, bir iş yerində, dövlət müəssisəsində çalışan bir nəfər 5 illik təcrübəsi əsasında olduğu qədər əlindən gələn hər bir şey etdi. Üstəlik də çox gənc kadr idi. Və həmin gənc kadr olmasına rəğmən, ətrafında yalnızca, bayaq dedik yaşlı nəsil, yəni müəyyən yaş həddinə çatmış, hansı ki gənclərin hal-hazırda edə bilməyəcəkləri müasir informasiya texnologiyalarından istifadə etmək iqtidarına malik olmayan bir kollektivdə mühit idi. Və həmin gənc kadr əlindən gələn hər bir şeyi edirdi və nailiyyətini də əldə edirdi. Və kənardan gələn, müəssisəyə gələn digər qonaqlar, şəxslər, təbii ki, dövlət rəsmiləri, hər kəs bunu görürdü, fərqinə varırdı. Məhz həmin kollektiv rəhbəri bunu götürə bilmədi və dolayı yolla həmin kadrı həmin iş yerindən uzaqlaşdırdı. Həmin şəxs isə o iş yerindən uzaqlaşmaqla onun fərqinə vardı ki, mən doğrudan da bura layiq deyiləm, mən bundan da artığına layiqəm. Və həmin kadr hal-hazırda istədiyi yerdə, istədiyi potensialı sərgiləyə bilən, istədiyi zaman sözünü demək iqtidarına malik olan, bəzən də özünü qani etməyən şəkildə, ancaq digərlərinin də ona həsəd aparacağı bir yerdə dayanmağı bacara bilən bir nəfərdir. Və sosial münasibətlərə, qrup halında sosial münasibətlərə gəldikdə isə, inandırım sizi, kimsə o insan haqqında hər hansısa bir mənfi fikir söyləyə bilmir. Çünki olduğu kimi görünür, işini layiqincə yerinə yetirir və münasibətlər zəminə gələndə isə hər kəslə səmimi çox da, belə deyim, yəni qeyri-səmimi deyəndə biz bəzən deyirik ki, bir-birinin evinə gediş də olar, gəliş də olar, bu başqa məsələ. Ancaq sırf iş mühitində bu münasibətləri tənzimləməyi bacara bilən birisidir və ona görə də bütün kollektivin sevimlisidir ki, yenə də həmin kollektivdə baxırsınız ki, müəyyən qədər onu istəməyənlər var. Buyurun. Və bəzən də olur ki, elə bir insanlar çıxır ki, bizim qarşımıza, həqiqətən düşünürük ki, bu insan öz davranışı ilə və yaxud da hansısa xoşa gəlməz bir rəftarı ilə bizə ziyan verir. Əslində, o ziyan deyil. Biz baxdığımız zaman, doğru analiz etdiyimiz zaman oradan bir nəticə çıxarırıq ki, o bizə yaxşılıq edibdir. Sadəcə, elədiyimiz hansısa bir rəftarın suyu istifadə deyirlər etməsinlə biz bəzən məyus oluruq ki, niyə bizdən istifadə etdi? Ancaq bu bizim gözümüzü açır və hardasa kimlə necə davranmağımızın düzgün olduğunu bizə öyrətmiş olur əslində o cür insanlar. Bəli, burada bir sitatı demək istəyirəm. Məşhur Yapon alimi deyir ki, bizim həyatda buraxdığımız səhvliklər səhvliklər deyil. Bizim qazandığımız təcrübələrdir. Həmin o bizi kim üçünsə o səhvlik görünə bilər, ancaq əldə etdiyimiz təcrübə əsasında biz özümüzü formalaşdırmış oluruq. Mənim həyat təcrübəmdə çox maraqlı bir fakt olmuşdu. Deməli, çox sevərək getdiyim bir iş olmuşdu. Artıq təxmini bir 4-5 il bundan əvvəldir. Məktəbi yeni bitirmişdim və getdiyim o kollektivdə həm təhsil alırdım, həm o kollektivdə çalışırdım. Mənim əslində orada iş müddətim bir ay olmamışdı və mən sonda elə bir şəkildə oradan işdən çıxarıldım ki, mən çox məyus olmuşdum, nə qədər ağladım, üzüldüm, özüm-özümə hətta deyir, biraz da üsyan etdim ki, yəni niyə mən bunu bacara bilmədim və sonradan proseslər davam etdikcə, başqa-başqa işlərdə mən çalışdıqca 3-4 kollektivdə çalışmışam və görürəm ki, əslində o mənim üçün bir dərs idi, nəyisə öyrənməyim üçün. Çox zaman həqiqətən də çiçəyin vurguladığı kimi belə olur. Yəni, nəyinsə yaşanması, nəyinsə bizim üçün dərs olması deməkdir, amma düzgün şəkildə təbii ki, ondan pay çıxaran insan üçün də hər kəs də belə olmur. Burada da yenə də başlıca problem, başlıca səbəb xarakterdir. İnsanların xarakteri, qarşı tərəfin hansı xarakterə sahib olması və bu xarakteri dəyişmək mümkündürmü? Ümumiyyətcə, bir insan öz xarakterini müsbət yönündə formalaşdırması üçün nələri etməlidir?
Əvvəlcə baxaq görək xarakter nədir? Xarakter odur ki, ünsiyyət və fəaliyyət prosesində tipik şəraitlər üzə çıxır. Yəni bəzən biz insanlar xarakterini fərqli yanaşa bilirik, fərqli göstərə bilirik. Çünki mənim xarakterimi kimisə bilməyinə ehtiyacı yoxdur. Amma müəyyən münasibətlərdən sonra işdə, uzun müddətdən sonra xarakteri analiz edirlər. Xarakter birinci görək necə formalaşır? Biz bilirik xarakter birinci irsən, sonra ailədə, ondan sonra ətraf mühit, təhsildə və sonda dəyişmə prosesində özünü yenidən tərbiyəyə olunur. Bəli, təbii ki, biz 13-14 yaşımıza kimi birinci növbədə şəxsiyyətimizi tanıyırıq da 16-18 yaşımızdan sonra. Ona kimi biz öz xarakterimizi dəyişə bilməliyik. Buna bizə müəyyən ətrafdakılar kömək eləməlidir. Amma bizim də elə bir mühitimiz var ki, heç kim dəstək vermir. Da biz bunu görmüşük. Məsələn, insana nə öyrədilib onu yaşır da müəyyən müddətdə. Ondan sonra biz o ana kimi dəyişiklik edə bilmərik. Amma özünü yenidən tərbiyə ilə, məsələn, müəyyən müddətdən sonra özümüz, biz xarakterimizi dəyişə bilərik. Bu da necə edə bilərik? Bəzən deyirik ki, biz orada bir maraqlı bir şey o dedi, gülmək lazımdır. Amma rol model var da, hər kəs bir rol modeldir, bayaq dediyim kimi. Rol modeldə də məcburən bütün insanlar maskalanır. Biz yerəcəndə hamımız maskalanır. Məsələn, bir psixoloq, bir pasiyent gəlir, kədərli. Oturub pasiyentin ağlayası deyil ki, təbii ki, o müəyyən qədər bura pozitivlik atmalıdır və ya bir aktyor deyək, bir problemi olub və ya veriş aparır. Bu burada gülməli bir veriş də, həyatında da olmasın. Kədərli bir hadisə olub. Onu bir üzə verməli deyil ki, təbii ki, hər bir insan maskalanmalıdır. Ya maskalanaq gülə də bilərsən, saxta gülüşlər də olmalıdır və ya özünü müəyyən müddətdə teatrda olur, kədəri də apara bilərsən. Ona görə həyatda maskalanmadır. Bir də ətrafdakı insanlar əgər mənim haqqımda nəsə deyirlərsə, əsas işin mənbəyi budur ki, sirri budur ki, hər insan hər səhər duranda və hər axşam evə gedəndə mən bugün nə etdiyimi deyir. Bugün getdim, bugün işlədim və hər insan bugün deməli, mən öz inkişafım üçün nə elədim. Yəni, əgər bu yadına düşür ki, bu gün mən işdə, bu vaxt da məni tənqid eləmişdi. O zaman mən nə eləməliyəm? Buradan dərs çıxarmalıyam. Dərs çıxarmaq üçün gəlirəm həm birinci növbədə özümü araşdıram. Bəlkə həqiqətən düz ağır tənqid edib sosial normalara keçib, amma görək ki, səbəbi nə idi bunun. Birinci növbədə özümü analiz edirəm, görürüm mən harada səhv etmişəm. İkinci növbədə həmin insanı səhv, bəlkə o insan mənim irəli getməyimi istəmir, qarşıya xətt çəkir. Bəzən insanları tənqid edirlər, bəzi insanlar. Amma görürsən ki, bu insanlar həqiqətən səni tənqid edir ki, sən irəli gedərsən də, səni sərt şəkildə o insanın davranışı odur. Anlayırıq ki, bəli, bu insanın davranışı sərtdir, sən irəli getmək üçün. Ona görə hər axşam özümüzü mütləq söhbədə soru-sual etməliyik. Səhvlərdən dərs getmək üçün birinci növbədə harada səhv etdiyimizi tapmalıyıq ki, müəyyən müddətdən sonra xarakterimizdə bəli bu reallıqdır ki, hansı dəyişikliyi edə bilərik. Bunun üçün də xarakterimizi dəyişmək üçün də müəyyən qədər insan özünü yenidən tərbiyə edərək çalışa bilər. Təbii ki, xarakter anladıq ki, dəyişən bir məfhumdur. Ancaq xarakterin kökündə dayanan o məqsəd dəyişirmi? Bax, bu biraz sual doğurur insanda. Bu sualın cavabını isə fasilədən sonra eşidəcəyik psixologumuzdan. Biz də fasiləyə ayrılırıq. Siz də bu zaman ərzində öz suallarınızı, fikirlərinizi mütləq şəkildə bizə ünvanlayın ki, səsləndirək. Fasilədən öncə qeyd etdik ki, xarakter dəyişən bir məfhumdur. Lakin onun kökündə olan mahiyyət dəyişirmi insanın xarakteri dəyişdikcə, yoxsa sadəcə dəyişirmiş kimi göstərir qarşısında olan insana özün insanlar? Davam edək, Azər müəllim, bu sualla. Bilmək üçün deyir sənə necə davranacağını yox. Məsələn, əlbəttə bu insanla tanış olarkən mən ona yaxşı davranmalıyam, düzdürmü? Amma deyir ətrafdakılar necə davranır. Məsələn, deyir belə bir söz var ki, ofisianta necə davranır, özündən yuxarı vəzifədə olan necə davranır. Mədə xarakter məsələn, heyvanlara necə davranır, ona baxarıq. Yəni, özün bizə necə davranma baxmırıq. Əgər çünki bayaq dediniz, məqsədli şəkildə zaten mənlə tanış olmaq ya da mən tanış olmaq isə məqsədli şəkildə xarakter mütləq dəyişməliyəm. Ona görə, bəli, əlbəttə hər bir şeyin kökündə məqsəd var. İnsan da məqsədli şəkildə öz xarakterini dəyişir. Ya bu, bilirəm ki, mənim bu xarakterimdə bu xüsusiyyətlər var. Bayaq dedim, özümü sorğulayanda tapdım ki, bu məndə xüsusiyyətlər var. Bu da mənim irəli getməmə mane olur, ya da münasibətlər də mane olur. Mütləq mən bunu dəyişməliyəm. Bu da gətirir, məqsədim var ki, dəyişim, irəli gedim və ya bir də var ki, nəsə əldə etmək istəyirəm da. Bunun üçün də baxıram ki, bəli, mən bunları etməsəm, bu xarakterim bugün, hətta var ki, mən bu özümü saxlayaraq bu xarakteri bugün də etməsəm, dəyişə bilərəm. Ona görə deyirlər ki, bir insanı tanımaq üçün bir gün, iki gün yox, ən azı bir 6 ay, bir il lazımdır ki, İnsan çünki deyir, maskalanır da, maskası müəyyən müddətdən sonra məcburiyyən düşə bilir. Onun üçün müəyyən müddətdə gözləmək lazımdır ki, görək bu xarakterdə hansı dəyişkənliklər var. Təbii ki,
Sizin fikrinizdə maraqlıdır. O mahiyyət dəyişir mi insanın xarakterinin dərinliyində olan o mahiyyət, qəlbinin dərinliyində olan o mahiyyət dəyişir mi, yoxsa sadəcə elə xarakterdir mi dəyişən? Xarakterlər ümumiyyətlə çox müxtəlifdir və mən deyərdim ki, nə qədər maskalansa da xarakter insanın iç daxili səsini ortaya çıxardır. Bu təbii ki, irsən də keçir və mən bunu uşaqlıqda alınmış olan psixoloji travma ilə də əlaqələndirirəm ki, ana atanın uşağa qarşı olan məsəl üçün gözəl o ruh verməsi ki, sən bunu bacaracaqsan, belə uşaqlarda özünə inam yaranır və yaxud da ki, valideyn, sən heç nə bacarmırsan, səndən bir adam olmayacaq. Yəni, bu uşaqlarda öz güvənsizlik ortaya çıxır və bunun xarakterinə böyük təsir, mənfi rol göstərir, böyük təsir edir. Ona görə mən elə valideynlərə üzümü tutub demək istəyirəm ki, uşaqlarınızın xarakterinin formalaşması ilk öncə sizin özünüzdən asılıdır, bir valideynən asılıdır. Amma təbii ki, böyük bir xoşbəxtlikdir ki, insan istəsə öz xarakterinin üzərində çalışıb dəyişə bilər. Məlum məsələdir ki, sağlam xarakterli insanların özləri fərqindədirlər. Öz xarakterlərinin nəyi səhv edirlər, nəyi düz edirlər, bunun fərqindədirlər. Sadəcə olaraq güclü xarakterə sahib olmaq lazımdır ki, öz üzərində çalışsınlar və xarakterlərini yaxşılığa doğru yönətsinlər ki, həyatda da uğurlar əldə edə bilsinlər. Əslində, uğur əldə etmək o qədər çətin deyil, dəstək olduğu bir anda. Böyük səbəbi bunun xarakterlən asılıdır. Bəli. Və izləyicimiz yazır ki, salam, hər vaxtınız xeyir olsun, iş kollektivindən və rəhbərlərdən danışdınız. Qeyd edeyim ki, mən hardasa 7 ay əvvəl kollektivimizdə yaranmış bir münaqişədən sonra və mənim uğurlu bir işçi olmadığımı rəhbərlik mənə dedikdən sonra onun qüsurunu elə öz ofisində onun üzünə dediyim kimi o məni işdən çıxardı. Və belə başa düşdüm ki, əslində o rəhbər yox, elə balaca uşaqlığından çıxa bilməyib hələ. Rəhbər olmaq əsas deyil, əsas odur ki, düzgün idarəçilik xarakterini daşıya biləsin. Ümumiyyətcə, biz izləyicimizə təşəkkürümüzü bildirib bu mesajı yazdığı üçün. Yazıb bizə Natiq bəy və Goranboydan yazan bu izləyicimizin mesajından sonra da demək istəyirəm ki, əgər bir kollektivdə rəhbərlə işçi arasında görünməz bir qalın divar varsa və işçi öz sözünü rəhbərinin otağının qapısını dövrahat içəri girib deyə bilmirsə də, bu kollektivdə həmişə belə problemlər olacaq və ilk əvvəl mən deyim qonaqlarımızdan əvvəl ki, görünür sizin də rəhbərinizlə aranızda belə bir sədd var imiş ki, ilk dəfə onun müəyyən bir səhvin üzünə dediyinizdən sonra o sizi işdən çıxarıb, mənə gər sevinməlisiniz. Azər bəyin fikirlərini işləyə bu haqda. Belə də birinci növbədə təbii ki, rəhbər səhvləri deməlidir, burada bir real bir şey. Amma bayaq dediyim kimi, birinci növbədə mərifət deyə bir şey anlayış var da. Bu mərifət qaydada, sosial normalları gözləyərək demək. Yəni, hər kəsin içində rəhbəri gəlib təzad desə, əlbəttə o insan da, belə deyim də, bu xarakterinə mənfi təsir edəb. Amma yaxşı olar ki, rəhbəri otağına çağırar və ona cobud olmayan formada hər bir insan əsasən öz səhvini bilməli, öz zəif yerini bilmək istəyir. Cobud olmayan səhvini öz zəif yerini deyə bilər və deyə bilər ki, bəli, bunu düzəltmək üçün ən azından rəhbərin səriştəsi varsa yol göstərə bilər. Bəli, səndə bu xəsiyyət var, bu mənfi tərəflərin var, amma bir insanı heç vaxt ancaq mənfi tərəflərini demək olmaz. Birinci növbədə bir insanı salmaq üçün rəhbəri tərəfinə və ya başqa bir yerdə. Ən azından bir insanı ruhlandırmaq üçün, motivasiyasını salmamaq üçün. Çünki ola bilsin, bu işdə işləməyəcək, başqa yerdə o həyat qurmalıdır. Ona görə ən azından bir iki müsbət tərəfində deməlidir ki, bu insandan ruhlansın, bəli, mənim müsbət tərəfim var. Çünki həmin an bir insan ancaq mənfi tərəflərini deyəndə, insanda ruh düşkünlüyü təbii ki olar. Özünü öz güvənsiz saya bilər. Həmin an, çünki işdən ayrılıb, təsəvvür, rəhbərlik tərəfindən tənqid olunubsan, işdən ayrılıbsan, dəstək verən, təsadüfən heç kim yoxdur, nə olar? Bu insan hətta müəyyən mənfi səbəblərə də gətirib çıxarır. Buna görə insanın birinci növbədə ən azı ola bilməz ki, heç bir insanın bir müsbət cəhətdə olmasın da. Bir-iki müsbət cəhəti deyib və mədəni şəkildə mənfi cəhətlərini də demək lazımdır və bacarırsa ona yol da göstərmək lazımdır. Məsələn, bir problemi varsa həkimə yönləndirə bilər və ya bir ünsiyyət qurmaq bacarı yoxdursa, məsələn, müəyyən kodlara yönləndirə bilər. Əgər bir travmaları varsa psixologa və ya psixiatra yönləndirə bilər. Yəni, o da görər ki, bəli, rəhbəri o deyir, ha, analıq, babalıq elədi mənə, bu yol göstərdi. Bəli, onda da ən azından. Bunun üçün də mütləq növbədə rəhbərin də müəyyən qədər bu bilikləri səriştəsi olmalıdır. Amma mənə elə gəlir ki, ümumiyyətcə, yaxşı bir məqamı vurguladınız özünüz. Bəlkə heç bunu bilmədən söylədiniz ki, hamının içərisində deyilən
bir tövsiyə həmişə təhqirə əvəz eləyir. Çünki bir şəxsin ola bilər, bir səhvi var, bəli. Yəni dəfələrlə bizim də səhvimiz olub. Amma onu çağırıb təkbətək dedikdə, mən şəxsən çox sevirəm ki, mənim səhvim varsa onu mənə desinlər, mən onu düzəldim. Əksinə heç vaxt onu mənfi qəbul etmirəm. Çünki düzəltdikcə insan biraz ideallaşdırır hər şey özündə. Amma hər kəsin içində deyilən söz dəfələrlə görmüşük ki, insanlarda nə qədər qıcıq yaradır. Düzəltmək istədiyi halda belə o hamının içərisində deyildiyi üçün artıq prinsip yaranır o rəhbərlər arasında və o şəxs heç vaxt uğurlu ola bilməz. Əksinə nevroloji problemlər yaranır, psixoloji artıq o insanda gərginlik davam eləyir və görün bir insanın bir iş kollektivində, bir iş üzərində yaranmış bir kiçik problemdən nə qədər sağlamlığına zərər dəyir, həmçinin psixoloji durumuna. Eyni zamanda biz bu yaxın günlərdə də bunun şahidi olduq. Psixoloji vəziyyəti, psixoloji durumu normal olmayan bir insanın cəmiyyətdə fəaliyyəti, cəmiyyət arasına adaptasiya olunması bu çox yol verilməz bir hadisədir. Ancaq biz bunu bəzən bilmirik. Bir insanla ünsiyyət qurduğumuz zaman o özünü elə gizlətməyə bacarır ki, biz onun artıq o psixoloji vəziyyətinin hansısa durumda olduğunu biz bilmirik. Ancaq o bizə hansısa bir xəsarət yetirəndən sonra mı və yaxud da bir fiziki də olmasa, psixoloji bir şiddət göstərdikdən sonra mı biz artıq anlayırıq ki, bu insanda hansısa problemlər var. Bu nəinki psixoloji, hətta bizə fiziki də bir şiddət və yaxud da təsir göstərə bilərmiş deyə insan bəzən çəkinir. Bu səbəbdən kollektivdə işləmək həqiqətən də asan bir iş deyil, kollektivə uyğunlaşmaq asan bir iş deyil. Biz özümüzü necə qorumalıyıq? Ümumiyyətlə düz veriliş başlayandan biz bu istiqamətdə bu yöndə müzakirələr aparırıq. Ancaq bir insanın bu cür təhlükələrdən özünü kollektiv arasında qoruması üçün ən başlıca o qızıl qanun dediyimiz nə olmalıdır? Bilirsiniz, özümü qorudum, özümü sığortaladım deyə bir şərt, bir qayda qanun yoxdur. Nə üçün, nə mənada? Yəni, bu mənim baxış tərzimdən irəli gələrək dediyim fikirdir. Bəlkə digərləri üçün bu belə olmaya bilər. Çünki dediyim kimi, istənilən kollektivdə işləyirsənsə, hər hansısa bir başına gələcəklərdən, hər hansısa bir konfliktlərdən, hər hansısa bir xoşa gəlməz hadisələrdən qaçınılmaz olmaq qeyri-mümkündür. Yəni, əgər qarşındakı insanın həmin o maskalanmış dövrünə təsadüf ediriksə və o insanı qısa müddət ərzində tanıyırıqsa və həmin insan çox peşəkarcasına özünü olduğu kimi də yox, görünmək istədiyi kimi qələmə verirsə, əlbəttə bunu başımıza gələcəklərdən və yaxud da ki, görmək istədiyimiz insanı gördüyümüz tipdən çox şey asılıdır və qaçılmaz bir şeydir bu. Ancaq bayaq qeyd etdiyiniz məqamda isə cəmiyyətdə belə insanların özlərini çaba sərf edərək digər insanlara göstərmək istədikləri görüntü olsa belə, əlbəttə ki, hər şey xanımın da dediyi kimi ailədən başlayır. Ailədə bunu heç kəs hiss etməsə belə, mütləq ki, bir nəfər bunu hiss edir, duyur, bilir. Çünki artıq sənin şəxsiyyətini inkişaf edən əsas amillərdən biri məhz sənin irsindir və sənin böyüdüyün mühitdir. Ailədən başlayır bu. Həmin sənin hansı keyfiyyətlərə malik olduğunu, nələri sevdiyini, sənin kənarda özünü necə apara bilmək qabiliyyətinə malik olduğunu ilk növbədə sənin ətrafındakılar bilməsə belə ailə daxilində olan insanlar çox gözəl bilirlər. Buna müsbət mənada dəstək olmaq əvəzinə hər hansısa bir şeyləri ört-bastır etməklə həm özümüzə, həm də cəmiyyətimizə böyük bir, belə deyək, dağıntı qoymuş oluruq və nəticəsi də o qədər də ürək açan bir şey olmur. Təbii ki, bu iş kollektivində də belədir. İş kollektivində hər hansısa bir işçinin səhvini və yaxud da ki, baş vermiş konflikti göz önünə çıxararaq, hər kəsin gözü önündə bunu abartılı şəkildə göstərmək əvəzinə məhz işçi və rəhbərlik arasında müəyyən qədər bir-birini anlaşılar şəkildə başa salmaq, anlatmaq kimi hallar olsa daha yaxşı olar. Bu qızıl qayda məhz bayaq dediyim kimi həmin o rəhbərlikdən asılıdır. Yəni, bu biz də ola bilərik, bizim də hər an başımıza gələ bilər. Biz də hər an o etdiyimiz səhvliklərdən əldə etdiyimiz təcrübələri öyrənərək gəlib müəyyən yerdə artıq bizdən sonra gələn nəsillərə öyrətmək üçün əlimizdən gələni etməliyik ki,
bizim başımıza gələn, bizim üçün yaşanan şey təkrar yaşanmasın. Əgər yenə deyirəm, bu sənin qəlbinin təmizliyindən, bu sənin səmimiliyindən və sənin doğrudan da işinə necə peşəkarcasına yanaşmağından asılıdır. Məsələn, götürək müəllimləri. Müəllimlər arasında, pedagoji heyət arasında müəyyən qədər, bayaq başda da siz qeyd etdiniz ki, müəyyən paxıllıqlar ola bilər. Ancaq bu doğru düzgün deyil. İstər ixtisas cəhətdən, istərsə də əmək haqqı cəhətdən deyək ki, iqtisadi münasibətləri əsas götürsək, bunu da deyə bilərik. Amma nəzərə almaq lazımdır ki, burada əsas məsələ odur ki, mən də eyni pedagoji təhsilə malikəm və mənim diplomumda da həmin pedagoji sahənin nümayəndəsi yazılıb, səninkində də eyni yazılıb və hər ikimiz eyni diplom əsasında eyni müəssisədə işləməyə davam edirik. Və burada birinin üstün birinin aşağı olması həmin pedagoji heyətin rəhbərliyindən asılıdır. Əgər sən münasibətləri, bu üç bucaq münasibəti qurmalısan, necə? İşçi, rəhbər və kənardan artıq o cəmiyyətdən ora baxıb müdaxilə edənlər. Yəni, filan məktəbdə filan müəllim yaxşı müəllimdir. Və yaxud da ki, filan ali təhsil müəssisəsinin verdiyi təhsil digər ali təhsil müəssisələri ilə müqayisədə daha üstünlük təşkil edir. Nə üçün? Bunu yaradan ilk növbədə həmin müəssisənin, həmin idarənin rəhbəridir. Əlindən gələni edir ki, həmin müəssisənin adı, həmin məktəbin adı, həmin ali təhsil müəssisəsinin adı daha uca zirvələrə daşınsın, müsbət mənada adı hallansın. Və artıq burada keyfiyyət və kəmiyyət meydana çıxır. Bəzi hallarda çox təəssüflər olsun ki, keyfiyyətdən çox kəmiyyətə üstünlük verdiklərinə görə burdan hər hansısa bir nəticə əldə etmək qeyri-mümkündür. Ancaq keyfiyyətli işi görüb, kəmiyyəti əldə etdikdən sonra, nəticəyə baxdıqdan sonra görürsən ki, istədiyini də ala bilirsən və ətraf mühitdə də əldə olunan düşüncələr, deyilən düşüncələr çox müsbət mənada qarşılanır və bu da sənin üçün əlbəttə çəkdiyin əziyyətin gözəl bəhrəsini eşitmək, gözəl nəticəsini görməkdən çox şey asılıdır. Mən bu yaxınlarda Oşonun bir kitabını oxumuşdum və kitabın demək olar ki 104-cü səhifəsində belə bir cümlə yazılmışdı. Hamı bir-birinə şikayətçidir. Fərqli-fərqli insanlardan soruşsaz, o onu, o birisi də bu birisini pisləyir. Amma gəlin soruşaq görək, o pis, həqiqi pis kimdir? Bəlkə elə kollektivdə də belədir. Bəli. Biz əslində bütün kollektivdə hamımız bir-birimizdən şikayətlənirik. Amma heç birimiz demirik ki, yaxşı, o deyir mən pisəm, mən deyirəm o biri pisdir. Bu biri deyir ki, başqa birisi pisdir. Universitetdə, məktəbdə, bank işçilər arasında bu mübahisə həmişə olur. Bəs həmin o pis kimdir, o hələ də tapılmayıb. Yəni, mən çox şəxsə hələ tapa bilməmiş. Demək ki, biz özümüz də özümüzü düzəltməliyik. Bayaq dediyim kimi, yəni insan ilk növbədə özü-özünü formalaşdırmalıdır ki, bu da ailədən başlayır. Ailədə sən artıq özünü formalaşdırdınsa, sən artıq əminsən və sənin ətrafında ailən də bilir ki, sən artıq sosial münasibətlərdə öz sözünü demək iqtidarına valiksən və bu keyfiyyətlər səndə müsbət irəliləyişlərə yol açacaq. Yox, əgər səndə hər hansısa bir mənfi keyfiyyətlər varsa, ancaq sən dəyişmə istəyirsənsə, dəyişməyə meyillisənsə, əlbəttə ki, müəyyən qədər yol qət edib nəticə əldə etmək mümkündür. Təbii ki, insanın xarakteri az öncə Azər müəllim dedim ki, dəyişmək mümkündür. Amma nə qədər dəyişsə də, mən bayaq da onu vurğulamaq istədim. O dərinlikdə olan, kökdə olan mahiyyət heç vaxt insanda dəyişmir. Və biz kollektivə uyğunlaşmaq üçün dəyişməyə çalışırıq. Bəzən özümüzü sevdirmək üçün dəyişməyə çalışırıq. Bəzən həyat yoldaşımız bizimlə uyğunlaşsın və biz onunla ayrılmayaq, yollarımızı ayırmayaq deyə onun görmək istədiyi bir insana çevrilməyə çalışırıq. Ancaq düşündüyümüz zaman nə istədiyimiz, məqsədimizin nə olduğu dəyişilməz olaraq bizim qəlbimizin bir hissəsində qalır. Və bu il olmasa da, o birisi il olmasa da, bir üç ildən sonra biz yenə də öz həmin o dərinlikdə olan o mahiyyəti üzə çıxaracaq, gecdə üzə çıxaracaq və bu səbəbdən mən elə istəyərdim ki, kollektivdə işləyən hər kəs nə cürdürsə, xarakteri nə cürdürsə, o cür özünü göstərsin ki, zamanında hər kəs onu olduğu kimi tanısın və olduğu kimi qəbul etsin. Əgər sərt xarakteri varsa, sərt kimi tanıyacaqlar, hörmət qoymaq lazımsa qoyacaqlar, qoymaq lazım deyilsə qoymayacaqlar və nəticədə özü olduğu üçün
ətrafında olan insanların ona qarşı münasibəti, həqiqi münasibəti bilinəcək. Lakin bugün mən özümü, üzümü xoş göstərim, xoş simamı göstərim. Bir aydan sonra artıq bu simadan bezim, üzümü dəyişib başqa cür göstərməyə çalışanda deyəcəklər, bu niyə belə elədi? Yəqin pulu çoxdur ona görə və yaxud da ola bilsin ki, artıq müdiriyyət bundan razıdır deyə bu da özündən razıdır. Düşünməyəcəklər ki, əslində bu insanın həqiqi siması budur. Olduğumuz kimi görünək ya da göründüyümüz kimi olaq, əsas odur ki, el olaq ki, ətrafımızda olan heç kimin xətrinə dəyməyək, qəlbini qırmayaq, ətrafımızda olan insanları özümüzdən uzaqlaşdırmayaq. Önəmli olan budur, sonda tək qalmamaq üçün bugün nəsə etməliyik. Gəlin, ən kiçik məqamlardan başlayaq. İndi isə fasiləyə ayrılacaq. Fasilə ərzində siz də öz fikirlərinizi, suallarınızı mütləq şəkildə bizimlə bölüşün. Fasiləmiz bitdi və verilişin bu dəqiqələrində hər gün xanımlarımız üçün hazırladığımız mətbəx sujetini təqdim edirik. Gəlin indi Kəmalə Kərimlinin mətbəxinə kiçik bir səyahət edək. Görək bu səyahət zamanı o bizim üçün nələr hazırlayacaq. Birlikdə izləyək, daha sonra isə davam edəcəyik. Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Bugünkü videomda sizlər üçün keks formasında çox ləzzətli, içərisi şokoladlı bulka hazırlayacağım. Xəmir üçün bizə lazımdır 100 ml, yəni yarım stəkan ilıq su və yarım stəkan ilıq süd. Bunların üzərinə əlavə edirik 50 ml duruyağ. 50 ml duruyağ da yarım stəkandan bir baş barmağı əskik yağ edir. Bunun üzərinə əlavə edirik 60 xörək qaşığı şəkər tozu. 60 xörək qaşığı şəkər tozu da 3 dolu xörək qaşığı edir. 1 çay qaşığı quru maya. Çay qaşığının ucunda, yəni bir çimdik duz əlavə edirik üzərinə və bir yumurta götürürük. Yumurtanın ağını xəmirin içərisinə əlavə edirik, sarısın isə üzəri üçün saxlayırıq. Bura bir paketdə, yəni 5 qramda şəkərli vanilin əlavə edirik. Və vanili də əlavə etdikdən sonra bunların hamısını yaxşı-yaxşı qarışdırırıq. Ən sonda isə unumuzu əlavə edərək xəmirimizi yoğurmağa başlayırıq. Ümumilikdə xəmir üçün bizə 450 qram un lazımdır. 450 qram un da 200 ml stəkan ölçüsü ilə 3 stəkan yarım un eləyir. Unun bir qismini əlavə edirik xəmirin içərisinə. Başlayırıq biraz öncə qaşıqla və ya spatula vasitəsilə bunları qarışdırmağa. Unun hamısını əlavə etmirəm. Gördüyünüz kimi hissəsi əlavə edirəm. Xəmir ilk öncə biraz duru olduğu üçün biraz spatula ilə qarışdırıram. Daha sonra isə başlayacağım xəmirimi əlimlə yoğurmağa. Unun hamısını demək olar ki, istifadə edirəm. Ən sonda, baxın, gördüyünüz kimi, hardasa bir xörək qaşığı undan artıq saxlayıram bir kənarda qalsın. Demək ki, xəmirimiz ilk öncə biraz ələ yapışqan xəmir olur. Bu cür olmalıdır. Xəmiri yoğurduqdan sonra görürsünüz, ələ yapışır. Bu bir xörək qaşığı unu saxlayıram kənarda, hələ istifadə etmirəm. Xəmirin yarı hissəsini götürürəm, digər qabın içərisinə əlavə edirəm. Yəni çalışın bunu götürərkən eyni bərabərdə olsun xəmir. Yarısını gözə yarı olaraq götürdüm, bir başqa qabın içərisinə əlavə etdim. Yarısını isə üzərinə bu saxladığım bir xörək qaşığı unu da əlavə edərək xəmirimi yoğururam. Demək ki, bizim şirniyyatımız iki rəngdə olduğu üçün həm kakaolu xəmirdən olacaq, həm də ağ xəmirdən. Ona görə xəmirimi iki yerə böldüm. Demək ki, bir xəmirimi, ağ xəmirimi yoğurdum, qoydum kənara. Qalan ayırdığım xəmirin üzərinə isə bir xörək qaşığı kakao əlavə etdim. Və kakaonu da əlavə edib xəmiri yaxşı-yaxşı yoğururam və həmin bu kakaonu yedirdirəm xəmirin içərisinə. Ən sonda isə 20 qram, burada mən ev temperaturunda tam yumuşalmış kəreyağı götürmüşəm. 20 qram kəreyağının 10 qramını əlavə etdim ağ xəmirin üzərinə, 10 qramını isə kakaolu xəmirin üzərinə əlavə edirəm və yenə də yağı da əlavə etdikdən sonra yaxşı-yaxşı yoğururam hər birinə ayrı-ayrılıqda və bu yağı da xəmirimizə yedirdirəm. Yağı xəmirə əlavə edib yoğurarkən baxacaqsınız ki, xəmir biraz belə parçalanmış kimi olur. Buna görə narahat olmayın. Yoğurduqca xəmir özünə gəlir, yəni yağı tam canına çəkir. Və eynən olmaqla kakaolu xəmirin də üzərinə yağ əlavə edib, bunu da qəşəng yoğururam. Yağımızı yedirdirəm xəmirin içərisinə və üzərini örtüb bunları 1 saat, saat yarımlıq qoyuram qalsınlar, mayalansınlar. Baxın, gördüyünüz kimi çox qəşəng yumşaq bir xəmirimiz olur. Bərk olmalı deyil xəmir, xəmir yumşaq olmalıdır. Üzərlərini qalın örtürəm ki, tez mayalansınlar. Xəmirlərimiz demək olar ki, 2 qatına kimi artmalıdır, yəni bu qədər mayalanmalıdır. Tez mayalanmaq üçün də mütləq üzərinə qalın bükmək lazımdır. Və budur, artıq gördüyünüz kimi xəmirimiz çox gözəl mayalanıb, həm də yup yumuşaq bir xəmirdir.
Burada mən artıq xəmirlərimin havasını almıram. Çünki havasını alsaq, yəni kündələsək ayrıcana bir qədər də gözləməliyik ki, biraz kündəsinə gəlsin, yəni kündəsini alsın, sonra yayaq. Çünki kündəsini almasa mayalı xəmirləri yaydıqda mayalı xəmirlər yığılır. Ona görə mən havasını almadan birbaşa götürürəm, biraz masanın üzərinə un səptim və xəmirimi birbaşa yaymağa başladım. Gördüyünüz kimi çox rahatlıqla yayıldı. Əgər bunu kündələsəz, onda mütləq bir qədər saxlamaq lazımdır ki, biraz mayalansın, kündəsini alsın, sonra yayasız. Ona görə birbaşa yaymaq daha yaxşıdır. Onsuz da bunu yayarkən, yəni havası alınmış olur. Demək ki, gördüyünüz kimi qəhvəyi xəmirimi, kakaolu xəmirimi ilk öncə yaydım, qoydum bir kənarda qaldı. İndi isə ax xəmirimi yayıram. Un çox az undan istifadə etdim, yəni çox un səpməyə ehtiyac yoxdur. Sadəcə masanın üzərinə biraz un səpirik. Və üzərinə də azacıq istəsəz səpə bilərsiniz, çox ehtiyac yoxdur səpməyə və yayarkən mütləq çalışın, baxın gördüyünüz kimi bu uzunluqda, yəni düz bucaqlı formasında demək olar, yaymaq lazımdır. Xəmri yayarkən də mütləq çalışın ki, xəmrin kənarları düz olsun, yəni düz yayın. Əgər əyri olsa, onda məcbursunuz ki, onu kəsəsiz, onda xəmir israf olacaq. Kəsməmək üçün baxın bu cür mütləq xəmrin kənarlarını düzləşdirin ki, hamısı yəni düz olsun. Ağ xəmiri yaydıqdan sonra kakaolu xəmirimizi də üzərinə qoyuruq və kənarlarını, baxın, düzəldirik, yapışdırırıq. Kakaolu xəmirimiz ağ xəmirin üzərini örtməlidir. Və gördüyünüz kimi, baxın, kənarlarını da hamısını qəşəncənə yapışdırdıqdan sonra oxluqla üzərinə çox az gedirik. Yəni, belə çox yaymıram, çünki normasında yaymışam. Belə yüngülcə biraz bu cür edirik ki, üzərindəki bu kakaolu xəmir ağ xəmirə yapışsın. Daha sonra isə kənarlarının tam düzləşməsi üçün xəmir kəsən vasitəsilə kənarlarını gördüyünüz kimi belə düzləşdirirəm. Bıçaqla da düzləşdirə bilərsiniz. Və tən orta hissədən, görürsünüz barmağımı qoyduğum tən orta hissədən bu cür zolaqlar kəsirəm. Bu cür kəsdikdən sonra mən burada masamı çevirirəm ki, bunu bükərkən mənə rahat olsun və içlik olaraq mən burada bir bağlama südlü şokoladdan istifadə edirəm. Şokoladımızı da doğramışam və bir tərəfindən gördüyünüz kimi düzürəm üzərinə. Mənim istifadə etdiyim şokolad burada demək 80 qramlıq pletka şokoladdır. Sizlər bu şokoladın yerinə damla şokoladdan da istifadə edə bilərsiniz. Bankalarda şokolad yağları olur, onlardan da istifadə edə bilərsiniz. Bu qalıb təbii ki, sizlərin zövqünə. Daha sonra isə, baxın, gördüyünüz kimi belə kəsik hissələri olana kimi bükürəm. Bükdükdən sonra, baxın, bu kəsdiyim lentalarda tam olmamaq şərti ilə, yəni tam axıra kimi vurmuram. Sadəcə bu yarıya kimi demək olar ki, bu lentaları, baxın, belə vururam. Çox rahatlıqla da vurulur. Xəmir yumuşaq mayalı xəmir olduğu üçün çox rahatlıqla vurmaq olur. Və hamısını sona kimi bu cür vururuq. Və nəticədə də bulkamızın forması çox gözəl, görüntüsü çox gözəl olur. Demək ki, mənim pişirəcəyim qabın ölçüsü də 26 sm-dir. 26 sm-lik qəlbin içərisində bişirirəm. İlk öncə duru yağla biraz yağladım, biraz da un səptim qabın içərisinə ki, demək ki, bulkamız pişərkən yapışmasın. Sizlər yağlı kağızda sərə bilərsiniz, yumru formada kəsərək, yağlı kağızda sərə bilərsiniz qəlbin içərisinə. Və baxın, gördüyünüz kimi bu cür vururuq və yerləşdiririk yağlanmış, unlanmış qabımızın içərisinə. Baxın, yerləşdirdikdən sonra bu qab sizə biraz iri görsənə bilər, amma nəzərə alın ki, bu xəmir qalacaq, 40-45 dəqiqədə qəşəng özünü tutacaq, mayalanacaq, onda pişərkən də şişəcək, çox gözəl olacaq. Baxın, bu kənar hissə açıq olduğu üçün mən kənar hissəni, görsünüz xəmri barmağımla birləşdirdim ki, açıq qalmasın. Üzərində örtdüm, masanın üzərində ev temperaturunda bunu saata baxdım, bir 40 dəqiqə, 45 dəqiqə demək olar ki, mayalandırdım ki, pişərkən həm yumuşaq alınsın, həm də ki, çox gözəl qabarsın, şişsin. Və öncədən ayırdığım bir yumurta sarısına da bir çay qaşığı süd əlavə etdim. Yaxşıca qarışdırdım və bulkamızın üzərinə çəkirəm və bişirirəm. Mən konveksiya rejimində 180 dərəcədə 30-35 dəqiqə müddətində bunu bişirib hazır etdim. Sobadan çıxan kimi də üzərini
bir çay dəsmalı ilə örtürəm. 5 dəqiqə qalır. Bu cür edəndə daha da yük yumuşaq yumuşalır. Yəni dəsmal üzərində çox saxlamağa ehtiyac yoxdur. Sadəcə 5 dəqiqə saxlayın və üzərindən götürün. Biraz ilıq hala gəldikdən sonra keks formasında olan bu bulkamızı formanın içərisindən çıxardıram və tam soyumasını gözləyirəm. Baxın, gördüyünüz kimi çox gözəl alınıb, qıpqırmızı xına kimi qızarıb. Baxın, bu da altıdır. Bu cür rəngarəng və çox yumuşaq, çox dadlı alınıb, ətri də bütün evi bürüyüb. Görürsünüz, çox gözəl hündürlüyü də alınıbdır. Həm görünüşü çox gözəl alınıb, iç görünüşü də möhtəşəmdir. Baxın, görürsünüz, necə gözəl rəngarəng alınıb. Həm də ki, şokolad buna çox gözəl dad verib. Yenə də qeyd edirəm, mənim kimi şokolad sevənlər bunu şokoladlı hazırlaya bilərsiniz. Yox, əgər şokolad sevmirsinizsə, içərisində cem də əlavə edə bilərsiniz. Qatı cemdən də istifadə edə bilərsiniz. Bir də onu da nəzərinizə çatdırım ki, əgər konveksiyasız adi kiçik sobada bişirirsinizsə, adi kiçik sobalarda 190 dərəcədə bişirə bilərsiniz. Yəni bu bulka 30-35 dəqiqə müddətində bişib hazır olur. Bu inanılmaz ləzzətli bulkadan mütləq hazırlayın. Göz haqqınızı halal edin. Hələlik yeni videolarda görüşənə dək. Bəli, artıq mətbəx sujetimizi də izlədik. Kəmalə xanım bugün bizim üçün gözəl bir, belə deyək, bəzəkli dizayna məxsus olan zebra piroqunu hazırlamış oldu. Və bu biraz bulka xəmirinə də çox bənziyirdi. Mən çox bəyəndim, çox gözəl görüntüsü var idi. Bizim xanımlarımız əgər eynilikdən beziblərsə, bundan biraz yorulublarsa, yeniliklə artıq özləri də mətbəxlərini gözəlləşdirə bilərlər. Süfrə ətrafında əyləşənlərin də könlünü şad edə bilərlər. Kəmal xanım bunun üçün lazımı qədər əlindən gələni siz xanımlar üçün edir. Təbii ki, o listlər yaylanda mən bilmədim ki, bu belə bulku kimi olacaqdı. Dedim, yəqin nazik bir peşəni olacaq. Əllərinizə sağlıq, Kəmalə xanım, çox gözəl alındı. Və bu, belə deyərdim, videonu dəyərləndirən xanımlarımız varsa, əgər nə gözəl çay süfrələrinizi də, bax, belə gözəl təyəmlarla süfrələrinizi bəzləyə bilərsiniz, ağız dadınızı dəyişə bilərsiniz, təbii ki. Necə? Aha. Elə, bax, belə dadlı şirniyyatlara baxdıqdan sonra söhbətimizə də şirin-şirin davam edək, Mirban. Bəli, mən sənə qeyd edirəm ki, çişək bir məsələni. Kəmalə xanım mətbəxi ilə, belə deyim də, bir fərqlilik yaradıb, həqiqətən, yəni bunu səmimi qəlbdən deyirəm. Hazırladığı bütün yeməklərdə, şirniyyatlarda tamam fərqlidir. Yəni, çox insanda mən görmədiyim şirniyyatlarda yeməklərdir. Dünən də çox maraqlı bir təm hazırlanmışdı bizim üçün. Hər gün hazırlayır, təşəkkürümüzü bildirir. Əsas odur ki, günümüzə öz əl işləri ilə biraz da rəng qatır və işləməyən, evdar olan xanımlarımız üçün də çox köməkdir, mən düşünürəm ki. Təbii ki, elə biz müzakirə etdiyimiz mövzuya da biraz uyğundur sənin dediyin fikir. Kollektivə uyğunlaşmayan və düşünür ki, əgər mən hansısa bir kollektivdə işləyə bilmərəm, bu cür xanımlarımız varsa, bax, evdə öz biznesinizi qura bilərsiniz, bu cür şirniyyatları bişirib, satışını da həyata keçirə bilərsiniz eyni zamanda və yaxud da öz ailəsi üçün işləməyi sevən, yalnızca evdar xanım olmağı sevən xanımlar ki, evdar xanım olmaq deyil, asan bir iş deyil, peşələrin ən məsuliyyətisi və ən çətinidir. Bu peşəni sevən xanımlar üçün isə nə gözəl hazırlayın, bu cür gözəl şirniyyatları, təyəmları, öz süfrənizi bəzəyin ki, gələn qonaqlarınız və ailə üzvlərini sizdən razı qalsınlar. Bəli, və sual gəlib bizə izləyicimizdə, mən istərdim onunla davam edək. Yazır ki, salam, hər vaxtınız xeyir olsun. Deməzdim, bugün bütün məsələlərdə bu hal var, amma bəzi məsələlərdə mənim qeyd edəcəyim problem hələ də yaşanır. Xüsusilə də bu məsələlər məhz uzun illərdir çalışan məsələlərdir ki, orada işçinin əgər həmin o məsələdən asılı olduğunu görürlərsə, onunla rəftar biraz dəyişir. Xüsusilə bəzi köhnə zamanlardan bugünə qədər fəaliyyət göstərən bu məsələlərdə işçiyə az maaş verməklə onu özlərindən asılı hala gətirirlər və işçi də neynəsə başqa işi olmadığı üçün onlardan asılıdır. Sizcə bu nə dərəcədə düzgündür? Axı bir insanın haqları da burada tapdalanmış olur. Mən istərdim məsləhət verəsiniz. Problem mənlik deyil, amma çox insanın əziyyət çəkdiyi bir məsələdir. Təşəkkürlər yazıb, biz təşəkkürümüzü bildiririk. Ümid bəy mesajı bizə ünvanlayıb. Düzdür, mən düşünmürəm, müasir dövrdə hələ də belə bir problemlər müəyyən yerlərdə hökm sürür, amma var bəzi məsələlərdə. Bəli, buyurun. Kapitalizmin bəzi acı gerçəkləri var. Da bu kapitalizmdə belə bir gerçəklər olur. Yəni, belədir ki, bayaqdan onu deyirik ki, insan var, özünü inkişaf etdirir. Məsələn, İlbər Ortayın hər zaman belə bir sözü var ki, deyir ki, bu dövrdə səni kim axtarıb tapmayacaq. Sən özünü gözə soxa-soxa iş tələb eləməlisən. Yəni, mütəxəssis olmalısan ki, birinci növbədə işinin peşəkarı olan, güclü mütəxəssislər hər bir iş yerində çağırıb, o hərəkət o mütəxəssis eləyə bilərlər, peşəkarı onu eləyə bilərlər, müdüriyyət deyər, bu getsə bizdən gedəcək, düşünür. Ona görə insanın özündən asılıdır ki,
bir işdə, belə deyim, əgər sən girifsən bu işə, düzdür, bu işi sevmirsən, amma ən azından sən sevmirsən, bilirsən ki, çünki insanın xoşbəxt olması üçün əlamətlərdən ikisi də biri budur ki, bir, maddiyyatın olmalıdır, yaşamaq üçün mənim qədər maddiyyatın olmalıdır, bir də istədiyin bir işdə olmalıdır. İndi sənin istədiyin bir iş olmuyor. İnkişafda belə, stratejində belə bir şey var ki, bəzən sən başqa yola gedirsən, amma taliyyə gətirir səni başqa yola çıxardır. Yəni o bizdən asılı olmayaraq gedir. Təsəvvür bəlkə də çox insan gələcəkdə bu seçəcəyi peşəni bilmir, başqa peşə istəyir, amma əksər insanlar o peşəni dəyişir. Bəli. Yəni bəzən göstərir ki, yəni sən bu peşəyə uyğun deyilsən. Çünki istər-istəməz şüur altı biz istədiyimiz peşəyə doğru gedirik, amma şüurumuzda başqa peşə tutmuşuq. Ona görə bu işdə işləyiriksə və burdan da maddiyyat olursa, mən çox görmüşəm, məsələn, neçə ildir bu işdə işləyir, məsələn, 20 ildir bu insanın stajı var. Hələ bu insan öz işini bilmir. Təbii ki, öz işini bilmirsə, birinci növbədə insan özünü əhəmiyyətsiz eləyirsə, özünü aşağı tutursa, ətrafdaşlar da onu aşağı tutacaq əhəmiyyətsiz. Ona görə bu insan da eləyib. Necə eləyib? Bu insana da xoş gəlir əslində o ki, mən gəlin vaxtım getsin, qol çəkim gedim, heç bir iş görmüyüm, heç bir tapışıq eləməsin, beləcə həyatım davam eləsin. Təbii ki, o əslində düz inkar eləyir, deyil, haqq istəyir ki, yox, mənə niyə də qoranırlar. O sual verənə demirəm, ümumiyyətlə deyirəm ki, ona görə istədiyini alır əslində, bu da istəyir vaxtı getsin. Amma bəzi insanlar var ki, bəli, nə olsun mən bu işi istəmirəm, bu işi sevmirəm, amma burdan ən azından maddiyyatım var. Və burdan, axıracım da burada qalası deyil, mən en azından işi mükəmməl bilirəm. Bəlkə müəyyən müddətdən sonra bu işi sevəcəksən, hər bir işin, mən belə deyirəm, bir sirri var. Hər bir işin dərinliyi, məsələn, bir iş bizə çətinlik görə bilər, hər bir iş çətindir. Amma o sirrinə gedəndə, özəyinə gedəndə görürük ki, bu işin sadə bir hasat tərəfləri var imiş. Ona görə bu işin üzərinə gedib, o işin sirrini öyrənməlidir, özünü o qədər işdə inkişaf etdirməlidir ki, zaten əmin edə bilərəm ki, hər kəsi, İşinin peşəkarı olan insanlar, işlədiyi işin peşəkarı olan, sevməsə də hətta, peşəkar ola bilərsə, sevməyə bilərsə. Bir də hobbi deyilən bir şey var da, insan yaşadan şeylərdən biridir. Düzdür, sən məsələn bu işdə işdə, amma hobbini əvvəl olmaq istədiyin işdə yarat da, hobbindən o işlə məşğul. O qədər məşhur insanlar var, görsünüz, hamısının bir hobbiləri var. Ona görə mütləq sürətdə özündə işləməlisən. Özə bu dövrdə çox asandır. Ən azı internetdən araşdıra biləsən. Təbii ki, Azər müəllim, bu dövrdə işləmək asandırmı, çətindirmi və yaxud da insanlara uyğundurmu öz sevdikləri işi tapmaq? Təbii ki, müzakirə edəcəyik bütün bunları ancaq fasilədən sonra. Təbii ki, insan xarakterinin formalaşması onun uşaqlıq dövrlərinə təsadüf edir. Biz uşaqkən, erkən yaşlarında nə qədər öz xarakterimizi müsbət tərəfdə formalaşdırmağa çalışsaq, bir o qədər də müvəffəq olarıq. Çünki böyüdükdən sonra bunu biraz etmək çətin olur və hansı peşəni seviriksə o peşəyə yiyələnmək, sahib olmaq da az yaşlarından, kiçik yaşlardan başlayır. Bəli. Və siz artıq bildiniz ki, söhbət nədən gedir? Söhbət dostlar rubrikamızdan gedir. Gəlin görək az yaşlı dostumuzun bugün hansı istidadını, bacarığını izləyəcəyik. Gəlin birlikdə baxaq. Salam dostlar, rəsm sənətinin əsas məqsədlərindən biri uşaqları təbiətlə əlaqələndirmək və onlara ətraf mühit haqqında anlayış verməkdir. Məsələn, burada təhsil alan uşaqlar bir bitkinin yarpaqlarına baxa və onun kök sisteminin formasını və ölçüsünü bilir. Bu anlayışlar onlara yer kürəsinin əsaslı olduğunu hiss etməyə kömək edir. Burada onlar dünya haqqında gördüklərini göstərmək üçün hər cür materiallardan istifadə edirlər. Gəlin bitkilərin böyüməsinə kömək etdiyimiz kimi, uşaqların da rəssam kimi inkişafına kömək etmək üçün lazımı şərait yaradaq. Və artıq uzun müddətdir ki, bu sənətlə məşğul olan bir dostumuzu sizə tanış etmək istəyirik. Salam dostum. Salam, mən Aynur Abbaslı. 4 ildir rəssamla məşğul oluram və bir çox nailiyyətlərim olub. Toyota gələcəyin maşını müsabiqəsində ikinci yerə layiq görülmüşəm və bu nailiyyətlərimdə mənə hər zaman kömək edən Vəfa müəllimə təşəkkür edirəm. İstərdik qabiliyyətindən danışasan. Mən Toyota gələcəyin maşını müsabiqəsində ikinci yerə layiq görüləndə ilk təbii ki, müəlliməm, Vəfa müəlliməm və anam təbrik etdi. Təəssüratlarını bizimlə bölüşəsən. Mən o anda sevinç hissləri keçirdim. Ümumiyyətlə, neçə ildir rəssamlıqla məşğulsan? 4 ildir. Bəs bir əsərin ərsiyə gəlməsində nə qədər vaxt sərf edirsən? Bir həftə çəkdim. Çəkdiyin əsər diqqətimizi yaman cəlb elədi. Bəlkə bizi biraz məlumatlandırasan? Hal-hazırda Qara Qarayevə aid kompozisiya çəkmişəm. Burada Qara Qarayevin yaratdığı əsərlər haqqında
yaratdığı gənclik mahnısı haqqında kompozisiya çəkmişəm. Fevralın 16-sı Qara Qarev ilə bağlı keçirici sərgi üçün bu əsəri sərgiləyəcəm. Neçənci yeri qazanacağını planlaşdırırsan? Birinci. Hətta özgüvənli dostumuzun gələcəyi üçün planları nədir görəsən? Gələcəkdə memar olmaq arzulayıram. İşğaldan azad olmuş torbaqlarımızı gözəlləşdirən binalar tikmək arzulayıram. Nə gözəl arzun var. Bunun üçün də ilk addım olaraq rəssamlıqdan başlamışsan demək. Hə. Nə deyirik ki, dostum? Uğurların bol olsun. Çox sağ ol. Rəssam dostlarımızı gördük. Rəsim sərgilərində iştirak edəcək qabiliyyətə sahib olan az yaşlılardır. Həqiqətən onların çəkdiyi rəsmlərə baxdıq, sadəcə öz hisslərini orada ifadə edirlər. Bəli. Bir rəsmi ərsəyə gətirmək o qədər asan bir iş deyil. Bir rəsmi ərsəyə gətirmək insanın öz emosiyalarını, öz düşüncələrini, öz hisslərini fırça vasitəsilə katana və yaxud da kağız üzərinə köçürməkdir. Və rəssam ola bilmək o qədər böyük bir insanda belə deyərdim ki, öz güvən tələb edir ki, insan gərək özünə güvənsin, öz xarakterinə güvənsin, düşüncəsinə və istedadına güvənsin. Əks halda başqa bir işləri istəmədən, sevmədən həyata keçirə bilərik, ancaq rəssamlığı əsla sevmədən və o emosiyalarımızı biruzə verməyi bacarmadan həyata keçirmək qeyri mümkündür. Bir də qeyd eləyək ki, ümumiyyətcə rəsm əsərlərini ərsəyə gətirmək cansız olanı canlı şəkildə təsvir edə bilməkdir. Çünki elə əsərlər var ki, o əsərin ərsəyə gətirilməsində rəssamın xəyal dünyasının böyük bir əməyi var. Çünki o qələmi əllə və yaxud o fırçanı əllə biz tutub çəkirik. Amma xəyal dünyamızda onu biz necə qura bilmişik, necə təsvir etmişik öz beynimizdə və təbii ki, bunu da artıq mütləq şəkildə nədə göstəririk, həmin o rəsimlərdə göstəririk. Dostlarımıza halal olsun, həqiqətən də çətin bir işdir. Mən rəssamların işini heç vaxt asan saymıram, çünki bir kiçik nöqtə, bir kiçik boya ahəngi rəsmin bütün mövzusuna və məzmununa və təsir edir. Rəssamlar onu vurguluyorlar ki, rəsmi çəkmək önəmli deyil, önəmli olan onu boyamaqdır. Və rəsm çəkildikdən sonra yox, boyandıqdan sonra cana gəlir və canlı görünməyə başlayır. Az yaşlı dostumuz da qeyd etdi ki, mən gələcəkdə memar olmaq istəyirəm və azad olmuş ərazilərdə gedib abidələr ucaltmaq istəyirəm və öz xəyal dünyamda sən qeyd etdiyin kimi qurduğum həmin o abidələri azad olmuş yerlərdə həyata keçirmək istəyirəm. Bu da bizim az yaşlı dostumuzun öz xəyal dünyasıdır və biz də arzu edirik ki, gələcəkdə gerçək olsun, xəyal olaraq qalmasın, həqiqətən də tanınmış bir memar olmağı bacarsın. Yenə də o sehirli sözcük, belə deyək, uğurlar, uğurlar və yenə də uğurlar. Təbii ki, biz də uğurlu bir şəkildə söhbətimizi davam etdiririk. Az öncə də söhbətimizin sonunda belə bir sual yarandı. Məcburiyyətdirmi bu, belə deyək də, tab gətirmək istədiklərimiz, yoxsa bəzən sevgidən mi qaynaqlanır ki, bəzən xoşa gəlməyən bir hala belə dözmək istəyirik, düşünürük ki, bu sevginin nəticəsində bütün problemlərin üzərindən, necə deyərlər, aşa bilərik. Ümumiyyətlə, hər sevgi ilə görülən işin bəhrəsi çox şirin olur. Qayğı ilə yanaşdığın hər bir işə, yanaşdığın müddətdə onun nəticəsini görmək sənin üçün çox böyük bir fəxir hissi doğurur. Bu istər şəxsi münasibətlər zəmində olsun, istərsə də işçi münasibətlər zəmində olsun, istər strateji əhəmiyyətli hər hansısa bir sosial münasibətlər zəmində olsun, fərqi yoxdur. Hər hansısa bir işi sevərək görürsənsə, onu sən özün dəyərləndirməyi bacarırsansa, inanın ki, kənardan o sizə 5 qat qayıdır və daha artıqlaması ilə insana bir töhfə olaraq geri dönüş edir. Və hal-hazırki vəziyyətdə əmək haqqı müqabilində istəmədiyin halda müəyyən iş şəraitində olduğuna baxsaq, bu, yəni bunun haqqında nə qədər danışsaq, saatlar da yetməz. Ümumiyyətlə, bu, belə desək ki, hal-hazırda müəyyən qədər aktual məsələlərdən birisidir. Çünki bəzi hallarda bizim bacardığımız işi ancaq çalışa bilmədiyimiz sahədən çox, çalışa bilmədiyimiz və qeyri-ixtisasımız olan sahədə çalışmaq məcburiyyətində qaldığımız sahələr daha çox üstünlük təşkil edir. Ona görə də bəzi hallarda həmin müəssisələrdə, həmin iş yerlərində həmin bu ziddiyyətli hallar baş vermiş olur ki, işçi
işə götürənlə işçi arasında müəyyən qədər konfliktlər yaşandı, müəyyən qədər soyuq münasibətlər meydana çıxdı. Ancaq nəzərə almaq lazımdır ki, hər halda insan özü, öz sevdiyi işi etsə və ən əsas da mümkün qədər, yəni bu imkan daxilində belədirsə əgər, mümkün qədər sən öz işinin sahibi olursansa, onda artıq sənin üçün və kənardan göstərilən, nümunəvi göstərilən o iş mühitinin yaradılması çox gözəl bir hal olur. Öz biznesini qurmaq, təbii ki, bu asan bir iş deyil. Öz işinin sahibi olmaq, sahibkarı olmaq bir asan bir iş deyil. Müəyyən mərhələlər, müəyyən qədər yol qət olmalıdır. Bu, həm də eyni zamanda heç qət olmaqdan əlavə, hər kəsə nəsib olan bir şey deyil. Sənin seçdiyin ixtisas, sənin yiyələndiyin sahə gərək elə bir sahə olsun ki, doğrudan da sən bunun öhdəsindən gəlməyi bacarasın. Günümüzdə bugün var ki, kifayət qədərdir, həmin o qeyri-ixtisas sahədə işləyib, lakin müəyyən sahibkarlar, müəyyən biznes sahəsində irəliləyiş əldə etmiş insanlar var. Amma yenə də bayaq Azər müəllimin qeyd etdiyi kimi bu hobbi məsələsinə çevrilir. Artıq sənin sevdiyin iş ikinci bir plana atılır, çünki səni qane edən əmək haqqı sənin qeyri-ixtisas olduğun bir sahədən gəlir. Və sən öz sevdiyin işi bir hobbiyə çevirmiş olursan və yalnızca zaman tapdığın müddətdə onunla məşğul olmaq məcburiyyətində qalırsan. Niyə məcburiyyət deyirəm? Çünki o işin sən sahibkarı deyilsən. Ona görə. Və izləyicimizdən bir fikir gəlibdir. İstədim ki, onunla davam edək. Könül xanım yazır. Könül xanım Şəmkirdən yazır bizə. Verilişiniz çox maraqlıdır. Səhərdən qulaq asıram. Düşündüm ki, mən də öz fikrimi bildirim. Könül xanım qeyd edir ki, az öncə qonaqlarınızdan biri vurğuladı ki, yaşlı nəslin fəaliyyət göstərdiyi kollektivdə işləmək biraz çətindir. Ancaq mən belə düşünmürəm, çünki elə gənc kadrlar var ki, mən deyir, işlədiyim yerdə həmin onların davranışlarını, onların düşüncələrini və vəziyyətdən çıxış metodlarını gördüyüm zaman özüm özlüyümdə təcrüblənirəm ki, necə olur bu az yaşında, mənim nəvəm yaşında bunu bacarır, ancaq bunu etmək mənim ağlıma gəlmir. Deyir Könül xanım. Maraqlı bir fikirdir. Həqiqətən Bəli. Də belədir. Bəzən gənclərin, az yaşlıların elə bir fikirləri olur ki, həqiqətən də yaşlı kadrlar, yaşlı nəsillər düşünsələr də, günlərlə düşünsələr də bu onların ağlına gəlməz ki, mən bu cavabı verim və yaxud da özlərini müdiriyyətə göstərmək üçün elə bir addımlar atırlar ki, bəlkə də o illər ərzində, təcrübə topladığı illər ərzində həmin o yaşlı kadr onu etməyi düşünməyibdir. Yəni, bunlara biz belə deyirik ki, innovativ gənclərdir, yəni düşünən gənclərdir. Məhz cənab prezidentimiz də hər dəfə vurğuluyor ki, gələcək gənclərin əlindədir, gələcək nəsillərin əlindədir. Həmin o gənclər də olduğu qədər çevik, olduğu qədər daha açıq, hər yeniliyə açıq olduqları üçün hər situasiyada bunu bacara bilirlərsə, əlbəttə ki, qarşısındakı o yaşlı nəsil də xanımın qeyd etdiyi kimi bunu yaxşı qəbul edirsə, əlbəttə bu zaman hər şey gözəl olur. Güllü-gülistanlı olur. Maraqlıdır. Siz nə düşünürsünüz bu məsələyə qarşı? Ümumiyyətlə, yaşlı nəsil gənc nəsilində yaşla götürülmür bəzi şeylər. Əgər yaşlı nəsildə, belə deyim, oturub 30 il deyin işdə, ayım gəlsin, günüm getdi, eləyirsə, zaten bu yaşlı nəsildə deməli, həyatın üstündən xətt çəkir. Onun elə yaşlı nəsil var ki, axtarır, daim baxsın, yeniliyi axtarır. O da bir gənc, ruhu gəncdir. Bəzi gənclər var ki, elə bir ki, məsələn, 70 yaşı var. Yəni, bu da heç bir ruhsuz ortada bir, heç bir iş görmür. Ona görə yaşla yox, biliklə, zəkayla və ən əsası da özünü inkişaf etdirməklə bağlıdır. Aha. Və verilişimizin sonuna gəlib çatırıq artıq və aydın məsələdir ki, geniş bir mövzudur. Bunu geniş şəkildə müzakirə etdik. Hər tərəfli, hər bir məsələni kollektivdə yaranan konfliktlər, münasibətlərdə düzgün tənzimləyə bilmədiyimiz qaydaları da söylədik. Amma sonda iş kollektivində, xüsusilə də böyük bir iş kollektivində çalışan işçilərə nə demək istəyərdiniz burada? Mən istərdim ki, Əfsanə xanımın sözlərini işləyək. Buyurun. Təbii ki, bayaq da vurğuladıqları kimi, yəni yaşlı nəslin konfliktlər gənc nəsillə çox olur. Lakin bizim onların təcrübələrinə hər zaman ehtiyacımız var. Nə qədər yeniliklər əldə etsək də, araşdırmalar etsək də,
yaşlı nəslin təcrübəsi hər zaman bizə gərəkdir və onların bir məsələ var, təhqir və tənqid. Təhqir demirəm, tənqid demirəm, təhqir olunan yəni mövzularda təbii ki insan daha ruh düşkünlüyü yaşayır və o heç bir xoş nailiyyətlər əldə edə bilmir. Amma lakin tənqid olunanı, tənqidi qəbul etmək lazımdır özün üçün, üzərində işləmək üçün. Təbii ki, qınaq obyektivinə çevrilmədən tənqidi qəbul edən şəxslər orada tənqiddən pay çıxarmalı, bəli, bacaran. Öz üçün nəticə çıxartmalıdır və öz üzərində işləməlidir. Bəli, inkişaf edən gənclər və şəxslər olur, amma yenə də qınaq obyektivinə çevirmədən o insanları tənqid etməliyik. Təşəkkürümüzü bildiririk sizə. Biz Turani xanımın fikirlərini eşitmək istəyirik. Son sözünüz nə olardı? Bir daha təşəkkür edirəm. Çox sağ olun. Çox geniş miqyaslı, həqiqətən aktual bir mövzuya toxunduq. Çünki cəmiyyətimizdə hal-hazırda bu münasibətlər davam etməkdədir və bizim burada hər hansısa bir fikir söyləməklə, kənardan gördüyümüzü, müşahidə etdiklərimizi dilə gətirməklə həll olunası bir məsələ deyil. Çünki bu cəmiyyətin yaralı yeri olduğu kimi insanların özlərinin də öz üzərlərində dayanıb, özlərini inkişaf etdirərək bunları aşması gərəkən bir vəziyyətdir. Və mən də bir şey qeyd etmək istəyirəm. Hal-hazırda çalışdığım universitet, Azərbaycan Dövlət Aqrar Universitetinin böyük bir universitetdir. Respublikamızda yeganə aqrar mütəxəssis sahəsində peşəkar ixtisasçılar hazırlayan universitetdir və universitetin rəhbərliyinin hal-hazırdakı qoyduğu, yaratdığı şərait, mühit ondan irəli gəlir ki, bayaq dediyimiz o yaşlı gənc nəsil münasibətlərinə qəti şəkildə xələl gətirmədən, əksinə yaşlıların daha çox təcrübələrini gənclərlə bölüşməsinə və gənclərin yeniliklərə açıq olaraq həmin yaşlı nəsillərlə bərabər birlikdə bir ortaq yolla davam etməsi üçün əlinə gələn hər bir şəraiti yaradır, qurur. Və çox gözəl bir haldır ki, bunu qəbul edən, bununla çalışan və bu əzmlə davam edən gənclərin sayı kifayət qədər çoxdur. Və hal-hazırki münasibətlərə gəldikdə, qrup istərsə də kollektiv münasibətləri, istərsə də strateji əhəmiyyətli, bayaq dediyimiz kimi şəxsi keyfiyyətləri göz önünə gətirərək bütün bu münasibətlərin hər birini nəzərə alsaq, hər halda insanın özündən çox şey asılıdır. Təşəkkürümüzü bildirir. Qısa olaraq Azər bəyin də fikirlərini işləyir. Mən də onu demək istəyirəm son söz olaraq. Hər kəs bilsin ki, harada işlədən, həyat çətinlikdən ibarətdir. Əgər sənin qarşısına çətinlik çıxmıyorsa, işdə problem yoxdursa, deməli sən inkişaf etmirsən. Sadəcə sən işə ilk girən anda özünə sual verməlisən. Mən özüm burada görürəmmi? Əgər sən özünü burada görürsənsə, burada davam edəcənsə, o problemlərə qalib gələcəksən və ya mən görmürəm, daha yuxarılar istəyirəmsə, məqsəd uzun müddət o problemlərə qalib gələcəksən. Və mən də sonda sizə öz təşəkkürümü bildirirəm dəvət etdiyiniz üçün və icazə verdiklərinizə rəhbərimə də öz təşəkkürümü bildirirəm. Siz bizə təşəkkürünüzü bildirdiniz və bizim də təşəkkürümüz olan müəyyən təbii ki şəxslər var. Bugün gözəl geyimlərlə sizin qarşınıza çıxmışıq əziz tamaşaçılar. Bunun üçün Klass Moda Gəncə mağazasına təşəkkürümüzü bildiririk. Ünvanı qeyd edim ki, Gəncə şəhəri Nizami Gəncəvi prospekti 34A ünvanında yerləşir və mağazanın nömrələri mövcuddur. Təbii ki, siz telefon nömrəsi ilə əlaqə saxlayaraq mağazada nəyin olub olmadığını asanlıqla öyrənə bilərsiniz. 022 266 0116 050 622 0010 nömrəsi ilə əlaqə saxlayaraq bütün məlumatları əldə edə bilərsiniz. Təbii ki, həftənin birinci günü yeni həftə ilə və yeni mövzu ilə sizin qarşınızda olacağıq. Həftə boyunca sizin qəlbinizdən keçən bütün suallara aydınlıq gətirməyə çalışacağıq. Odur ki, özünüzə yaxşı baxın, yeni həftənin ilk günündə görüşmək ümidi ilə.